Yani siz düşünün ki tırnağının ucuna bir şey dokunsa bile nece canınız yanar. Autizmli bir evladınız olduğunu ve hayat boyu bu problemin devam edeceğini, ki elim bunu deyir, bilmeyiniz bu sizin canınızı her gün daha çok yandıran şeydir. Gül kimi podcastdan hər kəsə salam. Bugünkü qonağım Birgə və Sağlam İctimai Birliyin təsisçisi Aytən Eynalovdur. Aytən xanım, xoş gəlmisiniz. Xoş gördük. Çox sağ olun. Dəvətiniz üçün minnətdarlığımı bildirirəm. Siz sağ olun ki, dəyərli vaxtınızı ayırıb gəldiniz. Bugün Aytən xanımla autizm haqqında danışacağıq. Və mənə ən birinci sual maraqlıdır ki, ilk bu sözü nə vaxt eşitmişsiniz? Əslində, autizm sözünü ilk 20 il öncə eşitmişəm. Və 20 il öncə bunu eşitməyimə səbəb mənim öz övladımdır, Həmzə. Artıq ondakı inkişaf prosesindəki fərqlilikləri hiss etdiyim zaman araşdırmağa başladım və ölkənin ən tanınan həkimlərinə müraciət etdim. Ancaq o tanınan dediyimiz həkimlər məni bir il gecikdirdilər və övladımda heç bir problem olmadığını vurguladılar aylarla. Hətta tam tərsində problemin mənim özümdə olduğunu, kaprizli bir ana olduğumu vurguladılar və təbii ki, mən bununla yetinmədim. İnternet sahəsində araşdırmalar etməyə başladım və həkimin dilindən eşitmədən öncə məhz internetdə artıq oxudum və bilirdim ki, Həmzədə nəsə onun əlamətləri var. Sadəcə belə bir məqam var idi ki, internetdə o dönəmdə autizm çox ağır formada yazılırdı. Bəlkə də mənə elə gəlirdi o zaman, ancaq Həmzə daha yaxşı vəziyyətdə olan bir uşaq olaraq gözümə gəlirdi və eyni zamanda yaşı da çox kiçik idi. Tam ürəyimə salmaq istəmirdim ki, bir ümidim vardı ki, bəlkə həqiqətən problem yoxdur, hər şey yolundadır, mənə elə gəlir. Ancaq ilk o kəliməni özüm oxuduqdan sonra təşvişə daha çox düşməyə başladım və bir neçə ay sonra, hansı ki ölkəmizdə bunun cavabını ala bilmədikdən etibarən, üzümü tutdum qardaş ölkə Türkiyəyə və 10 dəqiqə ərzində həmin sözü bir mütəxəssis ağzından eşitmiş oldum. Onun neçə yaş var idi, aylıq desək? Bəli, bir yaş hardasa yarımlıq bir uşaq idi. 18 aylıq. Bəli. 18 ay geç sayılır? Əslində, qısaca istəyirsiniz, mən belə vurğulayım bunu ki, dünya artıq çox inkişaf edir və hər bir problemdə, istər xəstəlikdə erkən müdaxilə çox vacibdir. 18 ay, yəni yaş yarımlıq olmaq bir autizmli uşaqda gec qalmış bir yaş olaraq sayılmasa da, ancaq dünya tibbi, dünya araşdırması hal-hazırdakı vəziyyət üçün deyir ki, 6 ayla 9 ay arasında artıq müəyyən etmək olur. Autizm olduğunu deyil, ancaq risk olub-olmadığını müəyyən etmək olur. Və bu yeni bir adlandırma var. Risk qrupası altındakı uşaqlar adlı bir adlandırmanı yeni saldılar təsnifata və bu adlandırmayla artıq dünya, əsas da Amerikada 6 ilə 9 ay arasındakı uşaqlarda bir problemin və ya bir fərqliliyin olub-olmayacağı haqqında artıq məlumat əldə eləmək olur. Bunlar necə? Misal üçün, 6 aylıq bir uşaq öz valideynlərini gördüyü zaman həyəcanlanmalıdır. Əgər həyəcanlanmırsa, gördüyü zaman gülməlidir. Anasının ən azından hər gün gördüyü üçün reaksiyalarına o da qarşılıq olaraq reaksiya verməlidir. Gülürsə gülməlidir, gülücük atmalıdır. Və ya 6-9 ay arasında artıq qığıldanma dediyimiz verbal olaraq bir səslər çıxarmalıdır. Göz kontaktı qurmalıdır tanıdığı ən azından öz anasıyla, atasıyla, varsa bacısı, qardaşıyla. Bunlar yoxdursa o həmin aylar ərəfəsində artıq dünyada mütəxəssislər təşvişə düşə bilərsiniz, yavaşdan deyirlər. Bu, mütləq şəkildə autizm diaqnozu alacaq deyə bir şey yoxdur. Bunu demirlər, ancaq deyirlər ki, ən azından risk qrupasındadır. Bu riskdən çıxartmaq üçün artıq 6 aya qədər enmiş vəziyyətdədir yaş. Mənim sizinlə ilk tanışdığım TEDx Sumqayıtda olmuşdu və mən gəlmişdim TEDx Sumqayıta ki, adətən TEDx-lərdə iş barəsində uğurlu həyat hekayələrlə danışırlar. Siz çıxış etdikdə mən və deyərdim ki, zalın 90%-i çox belə təsirləndi. Çünki orada bir ana fəryadı var idi. Heç kim gözləmirdi əlbəttə ki. Amma mən orada ana fəryadından çox başqa bir
özüm üçün bir nəticə etdim ki, bir insan necə həyatındakı böyük problemi, çünki ana üçün bu, ümumiyyətlə valideyn üçün bu bir böyük problemdir, amma ana üçün bu iki dəfə böyük problemdir. Mənim də 14 aylıq bir oğlum var, amma 14 ay öncə desəydilər mənə və bugün desələr, hiss edirəm ki, bu fərq tam başqadır. Amma siz bu problemi necə avantaja keçirdiniz və sizin sayənizdə, sizin oğlunuzun sayəsində nə qədər insanlar bugünkü gün müalicə alırlar, həyata qayıdırlar. Çünki bir reallıq var, bizim cəmiyyətdə ən bəyənmədiyim hisslərdən biri odur ki, əlil bir insan görəndə hamı qulağını çəkir, Allah iraq eləsin deyir, Allah uzaq eləsin deyir, hətta eşitdirir belə ki, bilib-bilmədən. Və baxırsan ki, mən bu dünyaya əlil gəlsəydim, evdən çölə çıxmazdım. Biz ona görə həyatda, çöldə əlil insan görmürük. Yoxdurmu? Var. Sadəcə bu insanlar çölə çıxa bilmir. Əminəm ki, sizə də bunu eşitdirirlər ki, tək mənim balamda olmasın. Yəni, biz bunu insanların təcrübəsizliyinə bağışlayaq. Amma bugünkü məqsədim və sizin də məqsədiniz odur ki, sizin kimi analara düzgün informasiya keçirdək, düzgün yerlərə getsinlər. Siz həm də Autizm Mərkəzinin təsisçisi və direktorsunuz. Çox sağ olun bunun üçün, əvvəla qeyd edim. Və ilk sualım bundadır, autizm xəstəlikdir yoxsa psixoloji problemdir? Əslində, yəni adlandırmada autizm bir neyroinkişaf pozuntusu olaraq adlandırılır. Etiologiyası bilinmədiyi üçün bir xəstəlik olaraq da tam ifadə olunmur. Çünki etiologiyası bilinməlidir, yəni səbəbi bilinməlidir bir xəstəlik olması üçün və bu səbəb nəticəsində də onun bir tibbi müalicəsi olmalıdır. Amma etiologiyası bilinmədiyi üçün tam bir xəstəlikdir və bunun bu tibbi müalicəsi var deyilə bilmir. Onun üçün bir neyroinkişaf pozuntusudur. Hansı ki, bu neyroinkişaf pozuntuda özünü ən qabarıq formada göstərən xüsusiyyətlər var autizmin ki, bu sosial ünsiyyət sferasındakı ən ciddi problem, yəni yaşıtları ilə ünsiyyət qurmaması bir autizmli uşağın və ya tanıdığı insanlarda artıq var olan ünsiyyətin bəlkə də regres olması və heç bir şəkildə qalmaması, fırlanan əşyalara qarşı həddindən artıq maraqlı olması və ya öz ətrafında həmin uşağın fırlanması, misal üçün paltar yuyan bir maşının saatlarla izləyə bilməsi. Mövzu saatlarla, düzdürmü? Çünki adi uşaqlar fırlanan əşyaları sevirlər. Bir neçə saniyə baxar və çıxar. Ancaq autizmli uşaq dəqiqələrlə, bəlkə saatlarla buraxsanız ona baxar. Göz kontaktının heç bir şəkildə olmaması və bu göz kontaktı nə deməkdir? Baxır kimi hiss edirsiniz bəlkə, amma gözünüzün bəbəyinizin içinə baxmır. Üzünüzdəki hər bir, bəli, boş baxır. Göz kontaktı qurmaması. Adıyla səsləndiyiniz zaman, misal, həmzə dediyiniz zaman dönüb əsla sizə baxmaması. Ancaq narahat olursunuz ki, bəlkə eşitmə problemi var bu uşaqda. Gedirsiniz, eşitmə testi elətdirirsiniz və nəticədə görürsünüz ki, heç bir problem yoxdur və eyni zamanda başqa bir otaqdan ən sevdiyi musiqi səsini eşidib qaça-qaça gəlməsi sizə onu göstərir ki, heç bir problem eşitməsində yoxdur. Yəni, ancaq yanında tam üzrə duraraq onu dəqiqələrlə çağırdığınız zaman belə dönüb sizə baxmaması və bunun kimi və eyni zamanda verbal olaraq yaşıtları ilə eyni şəkildə inkişaf eləməməsi, yəni ya nitqinin heç olmaması, ya da ki, yaşıtları ilə eyni vəziyyətdə olmaması. Bu kimi bir neçə xüsusiyyət, baxın, burada vurgulamaq istədiyim bir məqam var ki, bir neçə xüsusiyyət. Çünki burada valideynlər çox yanlış səbəblə də təşvişə düşürlər. Hansı ki, uşaq danışmır, deyirlər, Allahım, bu autizmlidir. Və ya uşaq baxmır, deyirlər, autizmlidir. Bu, sadaladığım əlamətlərdən ən az heç olmasa 3-4-ü bir arada varsa, artıq siz o qırmızı bayraq dediyimiz red flag, yəni təşvişə düşmək məcburiyyətindəsiniz. Çünki uşaqda bir şeylərin normal getmədiyini bilməlisiniz. Və mütləq şəkildə doğru mütəxəssisə müraciət etməlisiniz ki, bu da çox önəmli bir suallardan biridir. Hansı ki, doğru mütəxəssis dediyimizdə insanlar bizim kimi ölkələrdə, yəni Rusiya və Rusiya ilə çox yaxınlığı olan və onunla, məsələ, onu nümunə alan ölkələr olaraq bizim kimi ölkədə uşağı anadan olan kimi daha çox pediatrdan, daha çox nevropatologa götürən bir ölkəyik biz. Və nevropatologdan daha önəmli doğru, məlumatlı və həqiqətən bilgisinə əmin olduğunuz bir pediatra getməyiniz və eyni zamanda da o problem davam edirsə, mütləq şəkildə bir uşaq psixiatrına müraciət etməyiniz vacibdir.
Bəs bu peşəkarlarımız var mı ölkədə? 20 il öncə bu sualı mənə vermiş olsaydınız, deyərdim ki, hardasa autizmi bilən yoxa insan bərabərdi. Yox idi. Yəni, mənim oğlum dönəmində heç bir şəkildə heç bir insan autizmin nə olduğunu hardasa bilmirdi. Və ancaq indi həqiqətən işini çox yaxşı bilən, öz üzərində çox ciddi çalışan və cəmiyyətimizə tam əsl söz mənasıyla işinin, necə deyərlər, məsuliyyətini daşıyaraq cəmiyyətə faydalı olan mütəxəssislərin sayı da heç də az deyil. Deyə bilmərəm ki, çoxdur, xeyr. Düşünürəm ki, bir ana kimi bunu qiymətləndirsəm, az olsa da ancaq yəni, gedə biləcəyiniz, güvənə biləcəyiniz mütəxəssislər ölkəmizdə də var artıq. Bu sevindirir. Bəli. Bəs bu autizmin etapları var, stadiyaları var, hı-hı, hansı ki növlərə bölünür? Hı-hı. Bəli. Autizm əslində əvvəllər sindrom olaraq bilinirdi və bu adlandırma artıq ən son DSM-5 dediyimiz yeni təsnifatdan sonra qaldırıldı. Çünki həddindən artıq çox fərqli qruplar olduğu üçün bir spektr içinə alındı və 2015-ci ildən etibarən artıq autizm spektr pozuntusu olaraq adlandırılır bu problem, bu inkişaf, neuroinkişaf pozuntu və üçə ayrıldı. Yüngül, orta dərəcəli və ağır dərəcəli autizmli şəxslər. Hmm. Yüngül dərəcəli autizmli şəxslər dediyimizdə onların həyata tutunma ehtimalları həm daha çoxdur, həm mental olaraq, yəni IQ səviyyələri normal ya da normalın hətta biraz daha üstündədir və onlara erkən, doğru və intensiv müdaxilə nəticəsində həqiqətən cəmiyyətə çox rahatlıqla inteqrasiya eləyə bilirsiniz. Həmçinin orta dərəcəli autizmli şəxslər də eyni vəziyyətdədir. Onları cəmiyyətə inteqrasiya etmək daha rahatdır və onların da IQ-ləri ya normal ya normalın çox biraz daha aşağısındadır, ancaq öyrənə biləcək vəziyyətdədirlər. Ağır vəziyyətdə olan dediyimiz autizmlər hansılar ki, yanaşı olaraq mental gerilik dediyimiz, yəni əqli gerilik səviyyəsi ya çox təsirləniblər bundan və bu ağır vəziyyətdə, ağır dərəcəli olan autizmli şəxsləri onlar da mütləq şəkildə öyrənirlər, verdiyiniz hər bir şeyi öyrənməyə çalışırlar. Ancaq biraz cəmiyyətə onları adaptasiya etmək və inteqrasiya etmək digər yüngül və orta dərəcəli autizmli şəxslərə görə daha çətindir. Təəssüf. Mən bu podcastdan öncə araşdırma apardım. Hı-hı. Əlbəttə ki, Azərbaycan dilində çox az idi araşdırmam. Ən çox rus və türk dillərinə çıxış oldu. Orada bir sətir oxumuşdum, amma mənə çox maraqlı gəldi ki, ortalama 36 nəfərdən, 36 Hı-hı. uşaqdan birinə rast gəlinir. Bu 2022-ci ilə görədir. Daha doğrusunu siz bilərsiniz. Amma orada bir qeyd aparılmışdı ki, adətən oğlan uşaqlarına daha çox rast gəlinir. Çünki qız uşaqları daha aktiv olur, daha danışmağa və daha maraqlı olurlar. Oğlan Hı-hı. uşaqları tənbəl olduğu üçün Hı-hı. o gec bilinir oğlan uşaqlarında və özü-özünü inkişaf elətdirə bilmir. Amma oyun altında isə şəhərlərdə çoxlu şəhərlər var idi. Hı-hı. Bunu sizdən soruşmaq istəyirəm. Təcrübəniz nəyə göstərir? Bəs, əslində bu təcrübədən daha çox bir araşdırmadır həqiqətən və 2022-ci ilin xəstəliklərin aşkarlanması və müdaxilə mərkəzi deyilən bir mərkəz var və bu mərkəz Amerikada yerləşir. Bu, Amerikadakı aparılan araşdırma nəticəsində artıq hər 36 uşaqdan biri Amerikada autizmli olaraq dünyaya gəlir və bu da digər dünyadakı ölkələr üçün də hardasa buna yaxın bir say olduğu da ifadə olunur. Təəssüf ki, bu say çox ciddi bir saydır. Yəni, insanlara baxırsınız, 100 nəfərlə bir yerdə oturursunuz və onlardan 36-sının autizmli olduğunu düşünün. Bu say o saydır ki, hər sinifdə bir autizm. Eynən. Yəni, hər blokda, mən hər zaman bunu deyirəm, bəli, yaşayış binasının hər blokunda mütləq şəkildə bir autizmli olabilmə ehtimalı çıxır ortaya və həddindən artıq çoxdur. O ki, qaldı oğlan uşaqlarında, bəli, düzdür, 4 dəfə yarım oğlan uşaqlarında qız uşaqlarına görə daha çox görülür. Amma niyə daha çox görüldüyü heç bir şəkildə bilinmir. Sübut olunmayıb. Və o səbəb əslində elə bir şey yoxdur ki, oğlan daha tənbəldir. Xeyr, elə bir səbəbi yoxdur. Sadəcə oğlan uşaqlarında 4 dəfə yarım qız uşaqlarına nisbətdə daha çox görülməsinə baxmayaraq, qızlarda daha ağır formada görülür. Aha. Bu, dəqiq səbəblərdən, daha doğrusu dəqiq araşdırmalardan biridir. Amma niyə daha ağır görüldüyündə araşdırmanın nəticəsi yoxdur.
Ve ona göre de dünyada autizmin rengi, oğlanların rengi mavi olarak bilindiği için dünyada da autizmin rengi mavi olarak bilinir. Ve mesele mavi renkle cemiyetin dikkatini dünya ülkeleri çekmeye çalışırlar. Ve araştırmamda gördüm ki orada bazı ülkelerde statistika çok aşağıdır. Ama ben düşünüyorum ki hansı ülkede bu mövzu çok geniş yayılıbsa ve orada yaxşı həkimler, yaxşı tip varsa orada daha düzgün statistika gedir. Nəinki biraz geride kalmış ülkelerde. Çünkü bu elə bir problemdir ki buna benzer çok problemler var. Bir diagnozda koyurlar misal, ama halbuki ola bilər ki o uşağın tamamıyla başka bir problemi var. Benim etrafımda bir neçə tanışlarımda, övladlarımda o problem var. Adama en pisi gelen odur ki, hamısının tarixçesi eynidir ki, bir ana olarak hiss edir, həkime gedir ve həkimler demiyorlar, hamısı bir ağızdan eyni sözü deyir ki, siz dünyaya insan getirmişsiniz, sizin hazırda psixoloji problemleriniz var, bu normaldır, sakit olun. Hal-hazırda benim evladımın 14 aylıqdır. Elbette ki biz neyse müqayis edin, başkasına bakıp müqayis ediriz. Çünkü təcrübəsiz valideyn için birinci uşaq her zaman böyle bir sual qutusudur. Eynən hal-hazırda bizim həkimlerimiz de, yəni bizim ailevi həkimlerimiz de gedirik. Hamısı ki, narahat olmayın, bu belə olmalıdır. Düzdür, onlar bir səbəb deyir ki, tibin özü belə bəzi statistikaları dəyişir. Çünki insanların özü dəyişir. Normalar dəyişir, qidalarımız dəyişir, inkişafımız dəyişir deyə uşaqlarda da bu ait. Əvvəl 6 ay edək diş çıxmalı idisə, indi hamısında gecikmə var. Çünki valideynlərin özləri normal qidalanmır. Amma buna baxmayaraq mən özüm belə çalışıram, başqa-başqa yerlərə aparım, məsləhət. Düzdür, hər deyiləni etmək lazım deyil. Amma nə qədər öncədən bilsək, bu bizim üçün daha faydalıdır. Orada bir sual yarandı mənim, məndə ki, bu genetik keçə bilər. Bunun yine bir aidiyyatı var. Bəli, əslində, belə deyim, dəqiq bir araştırma nəticəsi yoxdur deyə ifadə olunan bir məqam var ki, 50% genetik olduğu ifadə olunur. Deyək ki, 50% da ətraf mühitin təsirləri olduğu ifadə olunur. Bu ətraf mühiti nə daxildir? Dediyiniz kimi biraz öncə qidaların yaxşı olmaması, havanın kirli olması, suyun kirli olması, ananın istifadə etdiyi bəlkə hamiləlik dövründəki dərman, başqa o qədər çox səbəb bilinir ki, yəni eyni zamanda peyvəndlərdən tutun, valideynin istifadə etdiyi civəli plomblara qədər hər bir şeyi səbəb olaraq göstərilir, ancaq bunların elmi əsaslılığı yoxdur. Və bunların hər hansı birindən və ya bir çoxundan təsirlənərək genə zərər verdiyi ifadə olunur. Və bu o demək deyil ki, irsidir. Yəni, sən autizmlisənsə, səndən sonra gələcək nəsil mütləq autizmli olacaq deyə bir şey yoxdur. Yəni, keçici deyil və ya yəni, yoluxucu bir xəstəlik də deyil. Ancaq burada vurğulamaq istədiyim bir məqam var ki, misal üçün bir ailədə xərçəng xəstəsi olan bir üzv var və həmin xərçəng xəstəsi olan üzvün də övladları var. Və həmin üzvün övladlarının daha sonra xərçəng xəstəliyinə tutulma ehtimalı heç xərçəng xəstəsi olmayan bir ailədəki insana nisbətən nə qədər daha riskli və daha çoxdursa, həmçinin eyni şey autizm üçün də keçərlidir. Yəni, mənim övladım autizmdirsə, digərinin autizmli olma ehtimalı riski daha çoxdur, hansı ki heç bir ailədə autizmli övlad yoxdursa. Ona görə burada diqqət edəcəyimiz məqam budur. Təbii ki, autizm təəssüf ki, ana bətnindəkin aşkarlanmır, aşkarlana bilmir. Yəni, bu təəssüfdür mü, deyil mi, onu tam ifadə edə bilmərəm, ancaq aşkarlanmadığı üçün də bəlkə bir müdaxilə də edilə bilmir. Və autizmin yeganə hal-hazırdakı müdaxiləsi ona verilən doğru yanaşmayla, elmi əsaslı yanaşmayla ona verilən dəstəkdir. Bu da daha çox təhsil dəstəyidir ki, buna çox diqqət etmək lazımdır ki, ölkəmizdəki ən ciddi problemlərdən biri də məhz budur. Bəli, o haqda məncə biz daha geniş danışmalıyız. Çünki hər kəsin ən çox əziyyət çəkdiyi nüans odur. Amma bu peyvəndlər də var ki, bir çox insanlar bildirir ki, hətta özləri özlərində o bir insan nəsə danışanda siz hiss edirsiniz bu artıq öz özünə sübut edib. Siz onun fikrini dəyişə bilməz. Bir çox insanlar inanır ki, o peyvəndlər uşağa mənfi təsir edir. Düzdür, bu tibbi tərəfdən deyilir ki, elə deyil. Amma valideynlər deyir ki, o peyvəndi etməsəydim mənim uşağımda bu problem olmayacaq. Peyvənddən sonra uşaq geriyə getdi. Siz bu haqda necə düşünürsünüz? Bunun elmi əsaslılığı yoxdur deyə bunu hər yerdə səsləndirmək doğru deyil. Ancaq
Mən bunu bir ana kimi sizə cavabını verəcəm. Həmzə autizmlidir və mən araşdırmalar içərisində, oxuduğum məqalələr içərisində məhz çox ciddi məqalələr oxumuşam ki, hansı ki peyvəndin təsirindən, verdiyi zərərdən və s. bir çox məqamlara toxunur. Amma yenə deyirəm, autizmə yol açdığının bir elmi əsaslılığı yoxdur. Ancaq mən çox həyəcanlanmışam ondan sonra və kiçik bir qızım var, 5 yaşı var və onun peyvəndlərini, hansı ki o autizmə yol aça bilər, daha ağır peyvəndlər və s. deyilən o xalq arasında bilinən peyvəndlərini etdirməmişəm və bunu pediatrıyla məsləhətləşdiyim zaman bizim çox yaxşı pediatrlarımız var ki, mən onlara üz tutduğumda, onlar mənə dedilər ki, o peyvəndlərin vurulma ehtimalı başqa yaşlarda da ola bilər. Yəni, sən hal-hazırda həyəcanlısansa, qorxursansa, biz səni anlayırıq. Sən biraz keçsin, özünü toparladığın zaman, özünə bu inamı verdiyin zaman və həqiqətən, İnandığın zaman gələrsən, bu peyvəndi vurdurarsın. Çünki o mütləq şəkildə bu ay, bu dəqiqə, bu saniyə vurulmalı olan peyvənd deyil. Və bununla əlaqəli cəmiyyətə biz bir açıqlama gətirə bilmərik. Çünki mənə görə, mən hər zaman məntiqimə görə hərəkət edən bir insanam. Nə qədər çox övlad dediyiniz şey duyğusal bir məqamdır. O elə olsa bilə, amma mən oturub məntiqimə görə hərəkət edib, onun araşdırmasını edib daha sonra hərəkət edən bir insanam və bu məqamda hansı ki peyvəndlər mövzusunda mən elmi əsaslılığa baxaram və həqiqətən elmi əsaslılığı yoxdursa, orada çox daha böyük bir, necə deyirlər, sözlər ifadə edə bilmərəm. Ancaq hər ananın özünün verəcəyi və hər valideynin özünün verəcəyi bir qərardır artıq bu. Doğrudur. Biz də bu qərarın qarşısında qalmışdıq və mən seçdim ki, toplum nə edirsə mən də onu edeyim, tibb nə deyirsə onu edeyim. Çünki tibbə daha çox güvənirəm və ətrafımızda olan xəstəlikləri görürük. Həm də tam səmimi olsa o məsuliyyəti götürmək istəmirəm. Siz nəsə də olsa... Məncə, şuur altında mən bunu qərar verirəm ki, nəsə də olsa mən bunu tibbin üstünə ataram ki, siz dediyinizi mən etdim, problem yaşanır sizə görə yaşanır. Nəyin ki, mən o tibb dediyini etməyim və riskə gedim. Riskə də atdığım bir canlıdır da, yəni öz övladımda, o da canlıdır. Amma tibb də, deyəsən, 3 yaşa qədər tam diagnoz qoymur, düzdürmü? Bəs 3 yaşa qədər nə proses gedir? Əslində, bu 2 yaşa enibdir, tam autizm diagnoz, 2 yaşla 3 yaş arası. Enib 2 yaşa? Bəli, 2 yaşla 3 yaş arası artıq dəqiq diagnoz qoyula bilər. O uşağın individual vəziyyətindən asılıdır. O autizm əlamətlərini biruzə verməsindən bağlıdır. Ancaq bu məqamda artıq daha geniş spektr olaraq ələ alındığı üçün, məsələ, risk qrupasında, bu deyirsiniz ki, 2 yaşa, 3 yaşa qədər o zaman nə etmək lazımdır? Məsələ, o yeni adlandırma onun üçün yarandı, risk qrupası altındakı uşaqdır. Tam dəqiq autizm diagnozu qoymuruq, ancaq deyirik ki, bu risk qrupası altındadır. Yəni, hiss etdiyimiz bir problem var, əlamətlərin minimal səviyyəsi də olsa göstərir. Onun üçün nə etmək lazımdır? Uşaqla daha çox ünsiyyət qurmaq lazımdır. Ümumiyyətlə, dünya elmi deyir ki, uşağı o dijital avadanlıqlarla üz-üzə buraxmamaq lazımdır. Onların inkişafını çünki həqiqətən mənfi təsir edir. Mütləq şəkildə mənfi təsir edir. Bu cizgi filmlər olmaz. Bu, yəni əslində uşaq psixoloqları və inkişaf mütəxəssisləri deyir ki, 6 yaşa qədər ümumiyyətlə uşağın qarşısına bir şey qoyub və ya uşağı bir televizorun qarşısına oturdub tək başına ona nəsə izlətməyinə icazə verməyin və ya izləməyinə özür istəyirəm icazə verməyin. Səbəb də nədir burada? Uşağın verbal olaraq inkişaf etdiyi dönəmdir. Və danışmaq üçün insan lazımdır ona. O, televizorda gördüyü məqamlarda və ya izlədiyi hər hansı bir şeydə artıq cavab axtarmır. Çünki orada danışır və cavabını verən insanlar və ya varlıqlar görür. Tətikləyən heç nə yoxdur. Heç nə yoxdur. Və o zaman o neynir o uşaq? Maraqlandığı sualı görür, verilən cavabı görür və danışma ehtiyacı hiss etmir. Danışma get-gedə passivləşir. Diqqətini ora cəlb eləyir, diqqəti bu səfər başqa yerlərə cəlb olunmamağa başlayır. Halbuki 6 yaşa qədər olan uşaq çoxlu bəlli aydan və yaşdan sonra suallar verərək böyüyür, görürsünüz. Məsələn, bir bəlli yaşa qədər sizdən eşitdiyi ilə böyüyür, hansı ki orada deyək ki, siz top demişsiniz, o bilir onun top olduğunu və ya qırmızı rəngi göstərmişsiniz, demişsiniz qırmızı top, o artıq sizin vasitənizlə bilir ki, onun qırmızı top olduğunu. Amma daha mürəkkəb şeyləri artıq
siz ona anlatmam mısınız? O bilmir axı, o sual vermelidir. Ve sual vermirsə, ve sual verme ihtiyacı daha doğrusu hissetmirsə, o zaman yaşadığından mecburen geri kalmağa başlayır. Ve o verbal olarak var olan boşluğu sonra doldurmak da çetinleşir. Çünkü siz ona o avadanlık karşısında mecbur bırakmışsınız, oturtmuşsunuz ve inkişaf mərhələsinin karşısını siz bilinçli bir şekilde almışsınız. Burada mütəxəssislərin vurguladığı bir şey var ki, edəcəyiniz belki çok maraqlıdırsa, o zaman onunla birlikte oturacaksınız. Ve onunla birlikte izleyeceksiniz ve izlediğiniz məqamları ona mütəmadi şekilde anlatacaksınız. Aa, ne gördün orada? Misal deyirəm, Marşanı gördün. Ne etdi Marşa? Məsələn, nəsə dedi. Aa, gördün necə qəşə ifadə elədi. Veya bax, qırmızı topu aldı Marşa, oynadı. Yəni sizi orada varlığınızı hiss etməlidir. Sizin ünsiyyətinizi mütləq şəkildə hiss etməlidir. Və uşağın yaşı nə qədərdirsə, ondan daha çox onun o televizor veya iPad'də hər hansı bir şey izləməsinə icazə verməməlisiniz. Misal üçün, uşaq 3 yaşındadırsa, onun maksimum diqqət müddəti 3 dəqiqədir. Daha üstü deyil. Maksimum 5 dəqiqədir. Bəli. Yaşına uyğun dəqiqə seçəcəksiniz. Yəni 5 yaşındadırsa 5 dəqiqə. Yəni 5 dəqiqə dinləyə bilər də. Dinləyə bilər. Ondan sonrasını zaten o sadəcə artıq diqqətini ora çox verdiyi zaman geri qalan hər şeyə diqqətini qapatmış olur, bağlamış olur. Orada siz ona artıq müdaxilə etməlisiniz. Veya siz oturdun, 1 yaş 4 aylıq övladınız var, oturdun. Görün, o 1 yaş 4 aylıq övladınız 1 dəqiqə yarımdan daha çox sizin ona nəsə anlatmaq istədiyiniz bir şeyi dinləməyəcək biraz sonra. Qalxacaq, öz bildiyini eləməyə çalışacaq. Çünki onun diqqət müddəti o qədərdir, yaşına uyğundur. Buradakı məqam da nəyə gətirib çıxardır? Siz onun karşısına koyduğunuz o avadanlıqla öz rahat hayatınızı biraz daha asanlaştırmış, rahatlaşmış etmiş olabilirsiniz. Ama onun hayatına bir zerbe vurmuş olursunuz veya her hansı bir valideyn. Adetinde de olur. Təəssüf ki. Ve bu sefer de sonra biz deyirik ki, niye beni dinlemir, niye bana bakmır, niye dikkati dağınıqdır, niye istediğim şeye dikkat yetirmir. Onun istediği şeyler, senin istediğin şeylerle üst üste düşmür artık. Çünkü sen onu yaşından çok daha önce bir vaxta onun ihtiyacı olmayan şeylerle tanış eləmişsən. Ve bu məqamda da sizin oradaki canlı müdaxiləniz çok vacibdir. Doğrudur. Ve bugünkü günde bir çoxlarımız, elə bizim özümüzde istirahat etmək istəyəndə birinci cizgi film koyuruq. Bu Maşa Medvedidir. Yani en nifrət etdiyim cizgi filmdir. Çünkü ancaq agresiya da orada. Mən de hiç vaxt izletməmişim. Birbirini döyürlər, birbirini yıxırlar. Yaxşı nümunə deyil. Birbirini alladırlar. Daima orada yani uşağa ne lazım olmayan bütün informasiya orada var. Yani uşaq başlasa onu tekrar eləməyə, çok pis uşaq olacaq. Ve cemiyetimizin en çok üzvlərinin izlediği təəssüf ki cizgi filmdir. Bəli, agresiv cizgi filmdir. Ve bir çox cizgi filmler böyle agresif. Ama bakın, misal biz artık şüphelenirik evladımızdan. En çok nelere etmemeliyik ki bu yaranı biraz da büyütmeyek. Nelere tekrar aramayak. Ben fikir vermişim, adeten valideyni yoran evladı daha çok cizgi film verirler, daha çok sakitleştirici verirler de böyle diyeyim. Yani adını cizgi film koymuyor. Eğer benim evladım cizgi filmde sakitleşirsə, digeri fırlanmaqda sakitleşirsə, deymirlər. Deyirlər ki, okey, elə. Ama neler qətiyyən olmaz. Hissedirikse, nəsə bir problem var. Onsuz da inkişaf gecikmədə artıq 80-70% uşaqlarda inkişafda gecikmə var. Diş demiyorlar, 5 uşaqdan birində normal vaxtı çıxır. Ayaqların möhkəmliyi, indi özümdə var deyə onu bilirəm. Ayaq əzələlərin möhkəmliyi. Baxırsan ki, hamısında gecikmə var və artıq tip də deyir ki, okey, rahat ol. 2 yaşacan da gözdə. 2 yaşdan sonra başlayarsan. Amma 2 yaşacan biz nələrə qətiyyən etməli deyilik ki, orada stop verməliyik ona. Bəli. Belə deyim ki, əslində uşağın Amerika'da misal üçün deyək ki, bir uşaq dünyaya gəlir və bir, hər hansı bir problem hiss olunursa, o problemdə mütəxəssislərə müraciət edirsə ailə, ailəyə mütləq şəkildə kənardan dəstək verilir və ailəni daha çox işə cəlb edir. Buradakı ən önəmli məqam budur. Yəni burada ana-atanın rolu həddindən artıq çox-çox böyükdür. Və biz övlad böyütdüyümüz zaman daha çox ya dəstəkçi yanımıza alırıq, ya nənəsindən babasından xahiş edirik, ya kimisə çağırırıq və deyirik ki, mən çox işləyirəm, mən çox yoruluram və s. Amma 3 yaşa qədər olan inkişafda olan uşağın yanında olması lazım olan ən önəmli şəxs atası, anasıdır. Çünki ata, anayla qurulan o bağ doğru bir şəkildə və möhkəm şəkildə qurulubsa, sonra onun yaşadığı problemləri həll etmək çox daha asandır. Birinci məqam burada ata-ananın rolu. Yəni,
ən aktiv şəkildə ata-ana olmalıdır. İkinci məsələ vurğuladığımız dijital alətlərdən, ümumiyyətlə avadanlıqlardan uzaq olması tamamən. Yəni, mənə soruşsanız, mən 6 yaşa qədər deyərəm, çünki bunu əslində dünya mütəxəssisləri də ifadə edir. Amma çox çətindir 6 yaşa. Çox çətindir, yəni, bəli. Mümkünsüzdür məncə. Ancaq inanın ki, uşaqla oynadığınız zaman tamamən unudur o avadanlıqları. Amma biz gücümüz biraz təbii ki, iş insanıyıq, gücümüz çatmır və s. Burada o zaman başqa insan dəstəyi tapa bilərik. Mənə görə də ən yaxşı insan dəstəyi də nənə babalardır, mənə soruşsanız. Bəli, çünki ən gözəl, bizdən daha yaxşı onlarla ünsiyyəti quracaq şəxslər, məsələ onlardır. Həm də arada sevgi var axı, təbii sevgi. Biz nə qədər cəmiyyət olaraq nənənin, babanın müdaxiləsini çox yersiz, bəzən çox istəməyəcəyimiz vəziyyətdə görsək də və ya elə düşünsək də əslində elə deyil. Doğru sizin ananız və ya atanız və ya qarşı tərəfin anası və ya atası sizin istəyiniz şəkildə o ünsiyyəti övladınızla qurursa, onlara çox yaxşı bir şəkildə yol açmaq lazımdır. Çünki daha yaxşı təsir göstərirlər. Və bu araşdırmalar içərisində də var. Eyni zamanda təbii ki, görürük ki, bir kiçik problem var və müdaxilə etməliyik. Daha çox onunla ünsiyyət qurmalıyıq. Daha danışdırmaq? Çox danışdırmaq, eynən. Ünsiyyət dediyimiz yəni onu danışdırmaq. Bəli, onu danışdırmaq deyil sadəcə. Siz də çoxlu danışmalısınız. Bəlkə elə yaşdadır ki, elə aydadır ki, məsələn, 1 yaş 4 aylıq bir uşağı siz nə qədər danışdıra bilərsiniz? Bəli. Onun nitqi, yəni istədiyiniz səviyyədə, sizinlə sərbəst söhbət edəcək səviyyədə deyil. Amma siz onunla bol-bol danışmalısınız. Onun əlinə aldığı hər bir şeyi ona adlandırmalısınız. Və ya onun əlinin altında olacaq həmin əşyaları biraz uzaqlaşdırmalısınız ki, o sizinlə gəlsin, verbal olaraq hər hansı bir şəkildə sudursa u desin. Biz cəmiyyət olaraq biraz da dediyim kimi yenə uşaq hər şeyi tez əldə eləsin deyə hər şeyi ortada buraxıq ki, yetər ki, özü getsin, alsın, istifadə eləsin və bitsin. Halbuki o inkişaf müddətində uşağa dəstək məsələ bu şəkildə verilməlidir. Bu su burada durursa, o suyu biraz yuxarı qaldıracaq. Gələcək sizinlə birinci göz kontaktı ünsiyyəti quracaq, sonra əlli ilə onu göstərəcək və ya sizdən istəməyə çalışacaq. Heç bir şey deyə bilməsə də o səsi çıxartmağa çalışacaq. Topdursa o deyəcək və ya sudursa u deməyə çalışacaq və siz sən məndən su istəyirsən, bravo, təbii ki, mən sənə bu suyu verərəm deyib ona o suyu verdikdən sonra onunla yenə göz kontaktı quracaqsınız və bu kimi yaşına, ayına uyğun çalışmaları kiçik-kiçik də olsa etməyə çalışacaqsınız ki, onun o inkişaf mərhələsindəki geriliyin üstünü bağlaya biləsiniz. Yəni, öz yaşıtlarına yaxın səviyyəyə gətirib çıxara biləsiniz deyə. Və bu cür ünsiyyəti mütləq şəkildə ilk başladacaq şəxslər, yenə deyirəm, ata-anadır. Və əsas 6 yaşa deyəkdir ki, bunu daima etmək mütləq, lazımdır. Mütləq. Düzdür, bugünkü vaxtda və dövrdə həqiqətən onu etməyə biraz çətindir. Çətin. Çünki elə dövr gəlib ki, işləməsən, yaşaya bilmirsən. İşlə zamanın da o qədər çoxdur ki, yəni hər tərəfli başa düşmək olur. Amma burada mən çox üzr istəyirəm və bir məqama daha vurğu eləyəcəm ki, bəli, biz çox intensiv iş həyatına sahib insanlarıq. O zaman burada edəcəyimiz ən önəmli məqam da budur ki, axşam gəldiyimizdə funksional, ancaq qısa bir müddəti belə onunla heç nəyə diqqət etmədən keçirəcəyimiz vaxta bağlıdır. Bunu da mütəxəssislər deyirlər ki, yarım saat də olsa gün ərzində vaxt keçir onunla, amma sadəcə onunla ol. Yəni, arada sən diqqətin dağılmasın. O yarım saatı onunla o qədər funksional keçir ki, o onun bütün gününə bərabər olacaq. Yəni, bu valideynlərə də təqdim olunan bir şansdır əslində. Amma biz onu da etmirik bir çox valideyn. Gəlirik, yoruldum, telefonla, televizorla və s. Uşaq gəlir sadəcə qucaqlayırıq, öpürük, bununla bitmir. Onunla heç olmasa bir yarım saat, bir saat funksional bir vaxt keçirməliyik mütləq. Autist problemi olmayan uşaq belə ondan biz çalışmasaq, mən belə başa düşürəm ki, o da inkişafdan qalacaq. Mən, baxın, burada çox önəmli bir məqama vurğu elədiniz. Mənə hər zaman verilən bir sual var. Autizmli uşaqla necə yanaşmalıyıq? Onunla necə ünsiyyət qurmalıyıq? Baxın, inanın, tipik inkişafı olan uşaqla ünsiyyət necədirsə, autizmli uşaqla da ünsiyyət elə olmalıdır və ya tam tərsini. Yəni, mən bununla biraz az oynayım, amma autizmli ilə daha çox oynayım, elə bir şey yoxdur. Və ya autizmli ilə biraz az oynayım, onsuz da autizmlidir, tipik olanla daha çox oynayım, elə bir şey yoxdur. Sadəcə autizmlini fərqləndirən nədir? Bəlkə o tipik inkişaf olan uşağı bir dəfə çağıracaqsınız, baxacaq o saat dönüb sizə, onun diqqətini nə iləsə o an çəkə biləcəksiniz, ancaq autizmin diqqətini bəlkə 3 dəfə çağıraraq çəkə biləcəksiniz. Burada xərcləyəcəyiniz efor biraz daha çox ola bilər və ya energiyanız biraz daha çox gedə bilər. Ancaq heç bir fərqi yoxdur. Yol eynidir, izləyəcəyiniz yollar eyni, gedəcəyiniz, necə deyərlər, o
məqamlar toxunacağınız eynidir, ancaq biraz daha belki energiyanız daha çox gedəcək. Biraz daha çox etməliyim. Daha çox, ola bilər. Bu da uşaqdan uşağa dəyişir, autizm uşaqdan uşağa dəyişir. Mən araşdırmalarımda bəzi rəylərə rast gəldim. Hətta rəsmi yazılar var idi ki, övladınız əgər autizmdirsə və tip bunu təsdiq edibsə, autizm mərkəzlərinə göndərməyin. Və səbəb bunu göstərdilər ki, autizm uşaqlar adətən başqa insandan vərdişdən daha tez götürür. Misal, göndərə bilərsiniz autizm mərkəzinə, orada bir uşaq dayanmadan bir hərəkət edir. Əgər o uşaqla 3-4 gün kontakt qurursa, sizin övladınızın o hərəkət etmə şansı çoxalır. Siz də autizm mərkəzinin həm təhsis, həm direktorsunuz. Əlbəttə ki, bu veriləcək sualın ən düzgün ünvanı sizdədir. Buna necə cavablandıra bilərsiniz? Əslində, dünya nümunəsini belə göstərmək lazım gələrsə, bir uşaq autizm diaqnozu alırsa, 3 yaşa qədər Amerikanı nümunə verəcəm. Amerikada 3 yaşa qədər mütəxəssisi evə göndərirlər. Və evdə o mütəxəssisə dəstək mexanizmaları anladılır və ailə ilə iş aparılır və mütəxəssislər həftədə bir neçə dəfə gəlirlər ailənin evinə və uşaqla ailəsinin də iştirakı ilə çalışma edirlər. Və 3 yaşdan sonra artıq uşağın sosiallaşma yaşıdır. Və sosiallaşması lazımdırsa, o zaman uşağın mütləq şəkildə məktəbə qədər təhsil ocaqlarına adaptasiya və inteqrasiya etməyə çalışırlar. Bu, yenə mütəxəssislər və valideynlə birlikdə edirlər bunu. 3 yaşla 6 yaş arasında da bu intensiv müdaxiləni edirlər həmin o təhsil müəssisələrində və uşağı artıq hazır vəziyyətə gətirdikləri üçün 6 yaşdan etibarən uşağı çalışırlar ki, sərbəst şəkildə məktəblərə, ibtidai sinifə inteqrasiya eləsinlər. Burada alınan uşaqlar da var, alınmayan uşaqlar da var. Bu məqamda yeni artıq 6 yaşdan sonra da bu dəstəyi məktəb prosesində də verməyə davam edirlər. Biz danışırıq bunu Amerika kimi bir ölkədən. Bizim ölkəmizdə... Əlillərin ən xoşbəxt ölkəsi sayılır. Belə deyim, əslində əyalətdən əyalətə də dəyişir. Mən özüm həm övladımla əlaqəli olsun, həm işimlə əlaqəli olsun. O ölkədə çox olmuşam və sırf bu sahə ilə əlaqəli araşdırmalar etmişəm. Əməkdaşlıq etdiyimiz qurumlar var və s. Orada da dəyişir. Çünki Amerika özü çox böyük bir ölkədir və hər bir əyalət özü kiçik bir ölkə deməkdir. Və bu, buna görə hər bir əyalətin özünə görə problemləri var. Yenə ailələr var ki, görmüşəm bir əyalətdə məmnun deyirlər uşaqların inteqrasiyasından ötürü və ya dövlətin onlara verdiyi dəstəkdən ötürü və s. Amma elə əyalət də var ki, anadan olan kimi dövlət sahib çıxır və onu cəmiyyətə inteqrasiya edir bir neçə il içərisində. Ancaq belə bir çalışma var və elm onu göstərir ki, autizmli şəxs də individual çalışılmalıdır ilk başda, mütləq şəkildə. İşin həm çətinliyi bundadır, çünki onunla individual bir mütəxəssis çalışır, bəlkə illərlə. Daha sonra onu hazır etdiyində cəmiyyətin hər hansı bir müəssisəsinə, bu uşaq baxçası ola bilər, sonra əgər yaşı məktəbdirsə, məktəb müəssisəsinə ola bilər, adaptasiya, daha sonra inteqrasiya etməlidir. Və bunlar çox doğru şəkildə edilməlidir. Elmi əsaslı yanaşmalarla edilməlidir. Bizim cəmiyyətdə də eyni şəkildə. Siz 0-6 yaşa qədər bunu məktəbə göndərə bilməzsiniz, düzdürmü? Məktəbə göndərə bilmədiyiniz üçün məcburən mərkəzə aparmalısınız, müdaxilə mərkəzlərinə. Doğru mərkəz seçməlisiniz. Doğru mütəxəssislərlə və doğru metodikalarla işləyən mərkəzlərə müraciət etməlisiniz. Və etdiyiniz zaman o uşaqla individual çalışma aparılır. Çox doğru vurguladınız. Sadəcə autizmli uşaq deyil, bütün uşaqlar imitasiya yolu ilə öyrənirlər. Yəni, təqlid. Siz nə edirsinizsə, ona görə deyilir ki, valideyn evdə ən yaxşı bir aynadır. Yəni, valideyn nə edirsə, uşaq onu edər. Evin güzgüsü. Mütləq şəkildə güzgüsüdür, bəli. Və burada mən ailələri çox yaxşı başa düşürəm. Biz mərkəz olaraq da buna diqqət yetirməyə çalışırıq əslində. Çünki biz mütəxəssis olaraq da bunun fərqindəyik ki, uşaq təqlid edərək öyrənirsə, gəlib çox daha ağır vəziyyətdə olan uşağı, çox daha yüngül vəziyyətdə olan uşaq görürsə, ola bilər ki, onun etdiyi hərəkətləri təqlid etsin. Və burada siz doğru müdaxilə edirsinizsə, bu çox ciddi bir problem halına çevrilmir. Baxın, mən Amerikada getdim bir gün, əməkdaşlıq etdiyimiz ən dünyanın tanınan Princeton Uşaq İnkişaf İnstitutu var. Princeton Child Development Institute. Və orada girdim, ilk dəfə getdiyim zaman, bu illər öncəsindədir. Baxdım ki, biz o zaman hələ yeni iş həyatına başlamışdım və autizmli şəxslər, uşaqlarla işləyirdim və mən bir otaqda bir uşaq və bir müəllimi qoyurdum və deyirdim ki, başqa uşağı çox görmürüm.
görmesin, çok kışkırdığı zaman başka valideyn narahat olmasın vesaire. Ve o merkeze girdim. Girdiğim anda gördüm ki bir sınıfın içinde 4-5 autizmli uşaq ve 4-5 mütəxəssis onların her biriyle individual olarak çalışır. Ve ilk sualım bu oldu ki, uşaqlar bir-birinin səsindən narahat olmurlar mı? Veya müəllimlər bir-birinin səsindən narahat olmurlar mı? Dediler, uşaqlar cəmiyyətə çıxdıqlarında başka insanların səsindən narahat olur mu? Olmalıdır mı? Xeyr, cəmiyyətə uşaq bu şekilde hazırlaşacak. Sən hansı zamana kadar o uşağı bir otaqda bir müəllimlə tutacaksan, sonra onu cəmiyyətə çıxartmaq istediğin zaman da bir o kadar öz üzerine yük almış olacaksan ve cəmiyyətə inteqrasiya eləyə bilməyəcəksən. Ve o gün mən anladım ki, əslində təbii şəraitdə böyüyən autizmli şəxs, uşaq daha rahat öyrənir nəinki onu hansısa bir otağa, bir evə saxıb, yəni salıb orada saxladığınız müddətdə. Bizdə cəmiyyətimizdə ailələr bunu edirlər. Mərkəzlərə göndərmirlər. Və bunlar səbəb. Biri deyir ki, mən göndərirəm uşağım imitasiya yoluyla, təqlid yoluyla pis vərdişlər əldə edir. Bu valideynin sadəcə çıxartdığı bir səbəbdir. Onun da yolu var. Biz özümüz mütəxəssislər əgər doğru yol izləyiriksə və bu işi yaxşı bir şəkildə biliriksə, biz çox ağır bir uşaqla çox yüngül olan bir uşağı eyni otağa salmırıq zaten və onu bir saata da salmamağa çalışırıq ki, bir-birlərindən daha fərqli şəkildə təsirlənməsinlər. Amma bu uşağın o demək deyil ki, sabah yüngül olan autizmli uşaq, sabah cəmiyyətdə ağır olan autizmli uşağı görə bilmə ihtimalı yoxdur mu? Var. Var, əlbəttə ki. Təbii ki, olacaq. Və ya baxın, İlkin bəy, mən burada çox önəmli bir məqama vurğu etmək istəyirəm. Mən Həmzənin həyatından öncə sadə bir müəllim olmuşam. Və Türkiyədə universitet bitirmişəm və ən böyük xəyalım kəndlərdə müəllimlik etmək olub. Bunu TEDx çıxışımda da demişəm ki, o TEDx çıxışımın, daha doğrusu o TEDx Sumqayıtında mövzusu məsələ qarşılaşdığım problemi fürsətə çevirməklə bağlı bir mövzusu var idi. Ona görə məni dəvət etmişlər və mən bu xəyallarla yaşayan bir insan olduğum halda Həmzənin problemini öyrənmədən öncə müəllimlik həyatımda inanın ki, autizmli uşaqlardan daha ciddi problemləri olan bir neçə tipik inkişafı olan şagirdim olub sinifimdə. Və digər tipik uşaqlar onun sinif yoldaşları olublar. Mən nə etməliydim o zaman orada? O uşağı sinifdən mi çıxartmalıydım? O uşaq ən pis sözlər ifadə edən uşaqlarım da olubdu. Və mən o sözlərin lüğətdə olmadığını düşünüb, həyatımda eşitmədiyim və ailəmdə o sözlər istifadə olmadığı üçün nə mənaya gəldiyini bilməyən bir müəllim olmuşam. Və onları utanaraq başqalarından soruşmuşam ki, bu həqiqətən pis sözdümü yoxsa elə belə sözdü mən mi anlamıram deyə. Və ya başqa uşaqları çox pis vuran şagirdim olubdu sinifimdə. Bunun autizmdən daha az zərəri hardadır? Daha da çox böyük zərər verir, fiziki zərər verirdi çünki uşaqlara. Yəni biz heç bir uşağı heç bir şəkildə cəmiyyətin heç bir hissəsindən təcrid edə bilmərik. Ancaq doğru mütəxəssislərə gedərsə, doğru mərkəzlərə müraciət edərsə bir valideyn, orada vurğulaya bilər ki, mənim uşağım çox yüngüldür. Sizdən xahiş edirəm ki, daha ağır vəziyyətdə olan uşaqlarla eyni zamana və eyni saatlarda olmasın ki, təqlid edər və daha sonra o qalıcı formatda xarakter halına gətirə bilər. Və biz zaten mütəxəssislər olaraq da valideynə deyəcək ki, narahat olmayın, biz buna diqqət eləyirik və edəcəyik də. Amma yanlış yerə müraciət edə bilərsə və çox ağır bir uşağı, çox yüngül bir uşaqla bir sinifə salıb müəllimlər onunla işləməyə çalışırsa, bəli, orada artıq səhv gedən bir problemlər yaşanacaq. Var, mütləq. TEDx Sumqayıt deyəndə çox maraqlı bir episod yadıma düşür. Ondan sonra bir çox dostlarımla bunu danışmışam. Siz orada görüntülər göstərdiniz ki, siz uşaqlara nələr öyrədirsiniz? Əslində mən özüm şoka düşdüm ki, yəni hansı metodlarla uşaqlar necə salat doğraya bilir, sok düzəldə bilirlər. Amma bir dənə yerdə özümü gördüm. Yəni tam səmimi deyirəm, copy paste sanki məni çəkmişdiniz orada. Marketə necə autist fəaliyyət cədvəlini təqib eləyir. Düşünün, mən də marketdə şəkilə baxıram, produkta baxıram, sonra təzədən şəkilə baxıram, sonra təzədən produkta baxıram. Bütün sözlərini oxuyuram ki, düz alım və hər zamanda bir dənə məhsul səhv alıram. Yəni, mən istəyirəm ki, mənim o sırf marketdə məhsul seçməyimdə autistliyim var. Yəni, orada məndə geri qalıram. Çünki bir dəfə eyni məhsulu hər dəfə eyni marketdən seçə bilmirəm. Yenə də girirəm, şəkilə baxmalıyam. Və mən marketə gəndə hər zaman yoldaşım Google-dan məhsulun şəkillərini atır, mənə adını yazmır. Çünki adını da mən bilmirəm. Eynisini tapıram. Bu normaldır. Bir də problem nədədir? Məhsullar 6-7 aydan bir dizaynları dəyişir, rəngləri dəyişir.
paylaşır. Evet. Orada ben artık stop verirəm. Türkler demiş pes edirsiniz. Pes edirəm. Bəs bu uşaqlar 6 yaşına gəlir çatır. Bu ən böyük problem məncə bu təhsildədir ki, məktəblər uşaqları qəbul etmir. Yoxsa qəbul edir? Əslində cəmiyyətimizin hal-hazırdakı ən qlobal problemi məsələ sadəcə autizmli deyil. Ümumiyyətlə, xüsusi qayğıya ehtiyacı olan, daha doğrusu fərqliliyi olan hər hansı bir kiçik də olsa problemlə bir diaqnoz olan uşaqların məsələ təhsilə cəlb oluna bilməməsindədir. Bizim hal-hazırda, belə deyim, mən oğlum haqqında məlumat verəcək olsam, bunu deyə bilərəm ki, mənim oğlum Həmzə, təəssüf ki, yaşı itibarilə, hansı ki artıq 20 yaşındadır və onun diaqnozunu aldığı müddətdə heç bir təhsil pilləsindən faydalanan bir övlad ola bilmədi. Və mən məhz elə onun o həmin reabilitasiya prosesini Azərbaycanda heç bir mərkəz olmadığı üçün Türkiyədə yaşamağa başladığım zamanda orada təhsilinə davam elədiyi ancaq reabilitasiya mərkəzlərində və məktəb yaşında bir məktəbə müraciət elədim, dövlət məktəbinə və qəbul elədilər və dedilər ki, yanında bir sizin dəstəkçi müəlliminiz gələcəksə, gəlsin təhsilə, biz onu cəlb edək. Türkiyədə, birinci sinifdə. Və mən hər gün məktəbə gedib müəllimi ilə danışma ehtiyacı hiss edirdim ki, uşaq necədir? Çünki bütün prosesdə iştirak edirdim. Baxın, Ekim bəy, biz valideynlər olaraq həm anası, həm atası diaqnozu aldıqdan etibarən, Həmzənin Türkiyədə bu təlimə cəlb olunduğu saniyədən etibarən hər gün ata-ana olaraq onunla ən az 2 saat hərəmiz çalışırdıq. Və bu prosesdə ən aktiv şəkildə iştirak edirdik. Və inanın, hətta hal-hazırda həm gözlərim dolur, həm gülməyim gəlir özümə. Mərkəzə gedirdim, dəftər tuturdum. Və bu dəftər tutduğum zaman, o dəftərlər sonra, illər sonra yenə də baxıram və özümə dönüb deyirəm ki, nə hansı yollardan keçmirsən sən Aytən? Nə dəftər idi o? Dəftər hansı ki, deyəcəm amma gülməyin, misal üçün, müəllim girir və müəllimin baxışını yazıram. Müəllim bu bucaqla Həmzəyə baxdı və ya müəllim səsinin tonunu harada endirdi, harada qaldırdı. Müəllim Həmzəyə hansı məqamda döndü, baxdı və hansı məqamda Həmzənin əlini tutdu. Bu nə deməkdir, bilirsiniz mi? Mən autizmi bilmirdim. Və mən autizmin hər pilləsini addım-addım qeyd alaraq öyrənməyə başladım. Və oğluma gedirdim eyni şəkildə, eyni bucaqla, eyni formatda müəllim nə edirdisə, eynisini təqib eləməyə başlayırdım və eynisini də oğlumla işləyirdim. Və nəticəni o şəkildə görməyə başlayırdım. Və baxdığım zaman aldığım qeydlərə hal-hazırda özüm gülürəm, çünki deyirəm ki, baxıram ancaq indi elə valideynlərlə qarşılaşırıq ki, övladının bu prosesində iştirak etmək istəmir. Mən tanımıram hətta elə bir insanları ki, yəni onu uzun müddət etsin. Və biz illərlə etmişik, baxın. İllərlə bunu çalışmasını etdik, övladımıza dəstək verməyə çalışdıq və nəticədə də onu cəmiyyətə orta dərəcəli, orta ağırlıq dərəcəsində olan bir Həmzəni cəmiyyətə adaptasiya və inteqrasiya etməyə çalışdıq. Hal-hazırda Həmzə aşbaz olaraq həyatına hazırlanmağa çalışır. Və bunu, danışmışdınız. Və bunu vurğu etməyin məqamı məsələsi, yəni o əsas məqsədi nədir? Burada heç bir valideyn, əsas valideynləri anlayırıq. Diaqnozu alırlar, ancaq ən önəmli hissə nədir bilirsiniz mi? Qəbul etmək hissəsi. Anlayıram, çox çətindir. Danışığımızın başında bir vurğu etdiniz, dediniz ki, insanın ən həssas yeri övladıdır və bunu böyük insanlar, alimlər də ifadə edir. İnsanın başına gələ biləcək ən çətin hadisədir övladı ilə yaşadığı problem. Mən daha çətinini görməmişəm həyatımda. Yoldaşınızla problem yaşayarsınız, üstəsindən gələrsiniz. Qonşunuzla problem yaşayarsınız, üstəsindən gələrsiniz. Amma övladla yaşanan o problem bura toxunan bir problemdir və bunun üstəsindən gəlmək həqiqətən güc tələb edir, enerjiya tələb edir, mənəviyyat tələb edir, inam tələb edir, əzm tələb edir, o qədər çox şey tələb edir ki, və bunun hamısını bir arada tutmaq dünyanın ən çətin işlərindən biridir. Yəni, siz düşünün ki, dırnağının ucuna bir şey toxunsa belə necə canınız yanar? Autizmli bir övladınız olduğunu və həyat boyu bu problemin davam edəcəyini, ki, elm bunu deyir, bilməyiniz, bu, sizin canınızı hər gün daha çox yandıran şeydir. Bunu mən heç bir zaman utanmıram söyləməkdən. Mən bilirəm, mənim autizmli övladım var, problemim çox böyükdür, bunu bilirəm.
problemimin fərqindəyəm, bunu bilirəm. Mən çox xoşbəxt həyat yaşayıram, övladımın həyatını düşünərək heç vaxt demirəm. Mən onun yəni ən pis duyğuları da yaşadığım zamanlar olur, ən məyus olduğum zamanlar da olur, ən dibə o çöktüyüm zamanlarım da olur, amma hər dəfəsində qalxmağı bacarıram, çünki övladım üçün bunu edirəm. Və burada qəbul etməyən valideyni də anlayıram, ancaq bu müddəti çox uzun tutmamalarını hər zaman tövsiyə edirəm. Çünki nə qədər uzun tutsanız, o qədər övladınıza daha böyük zərər vermiş olacaqsınız. Mən Həmzənin ilk diaqnozunu aldığım zamanda hər zaman bunu deyirəm. İki yol çıxdı qarşıma. Tez özümü topladım. Həmzə yanımda yox idi, heç kəs yanımda yox idi. Bağıra-bağıra belə ağladım, heç unutmuram o saati və saniyəni. Və sonra özümü ələ aldım. Dedim ki, okey, ağladın, sakitləşdin, nə etməlisən? Çünki mən həyatda ümumiyyətlə hər hansı bir problemlə qarşılaşdığım zaman həmən bunu düşünən bir insanam. Yəni, həmzə öncəsində də bu olubdu. Və dedim, tez fikirləş, nə etməlisən? İki yol çıxdı və dedim ki, biri hansı ki, davam edəcəm ağlamağa, ah-vah və s. və s. okey, sonra ən böyük zərəri kim görəcək? Həmzə. Mən. Amma nə etməliydim? Orada qalxmalıydım, davam etməliydim və nəticədə ən böyük faydanı hansı insan görəcəkdi? Yenə Həmzə. Tez o yolu seçdim, tez araşdırmalarıma başladım və davam etdim. Və nəticədə Həmzə hal-hazırda ən azından ona mütəxəssislərin də verdiyi və ailəsinin də verdiyi dəstəklə həyatında böyük səviyyədə özünü idarə etməyə çalışan və bir çox şeyi bacara bilən bir övlad halına gəldi. Mənim övladım olanda 3 gündən sonra çıxardılar da xəstəxanadan. Mən dedilər ki, ciyərində nəsə su yığılıb, nəsə 5 gün qalmalıdır. Düşünün, görməmişəm. İlk dəfə də görəcəm. Əlbəttə, əslində qıraqdan fikirləşəndə məntiqi cəhətdən mənim ona qarşı sevgim olmamalı və ya çox az olmalı. Çünki bir dəfə, birinci dəfə bir insan görsən. Mən dedilər ki, bəs dedim, anası gəlməsin, mən birinci girim, baxım. Çünki istərsiniz, onun hissləri daha da... Düşünün, girdim, görüm gözümün yaş axır, çıxdım, dedim, yox, 5 dəqiqə gözləyin. Sonra tezdən girdim, yine gözümün yaş axır. Başa düşürəm ki, ilk dəfə gördüyüm insana baxıb, mən necə ağlaya bilərəm. Sadəcə orada sistem taxmışdılar, bax, balaz uşağı. Amma orada gördüm ki, o instinkt gəlib artıq, var. Və əlbəttə ki, heç kim arzulamaz o hissləri keçirsin. Amma biz hər günümüzlə, hər saniyəmizlə böyüyürük, öyrənirik. Yəni, insan 60 yaşında belə yenə də böyüyür, yenə nəsə öyrənir. Və mən hər zaman düşünürəm ki, hər bir insan güclüdür. Hər bir insan hər şeyə qadirdir. Amma baxın, siz bunu Türkiyədə və ömrünüzə həsr etmişsiniz, belə deyək. Hal-hazırdakı durumda Azərbaycanda məktəblər qəbul edir, yoxsa onun stadiyasına baxırlar, birinci, ikinci, üçüncü? Bəli, əslində... Yoxdursa nə məsləhət görürsünüz, əgər qəbul etmirlərsə? Bəli, əslində 2023-cü ilə qədər inklüziv məktəblərimiz sayısı 22 idi və dövlət qanunvericiliyində də inklüziv təhsilə cəlb olunmalıdır hər bir uşaq və ümumiyyətlə uşaqların hər birisi təhsilə cəlb olunmalıdır deyə qanunvericilikdə bu hər kəs məktəbə getməlidir. Mütləq şəkildə. Burada deyilmir. Autizmli gedə bilməz, tipik gedə bilər. Burada deyilir ki, bütün uşaqlar məktəbə gedə bilər, getməlidir. Bu dövlət məktəbləridir. Bəli, yəni hər bir kəs təhsilə cəlb olunmalıdır. İstər dövlət, istər özəl. Sizin o 20... İki dövlətdir, bəli. Dövlətimizin sadəcə Bakıda deyil, regionlarda daxil 2023-ə qədər 22 idi. Daha sonra 18 məktəb daha artdı və hal-hazırda 16 məktəb, özür istəyirəm, və 38 inklüziv məktəb var ölkəmizdə, fərqli-fərqli regionlarda. Və bunu nəyə görə ifadə edirəm? Əslində, bir komissiya təşkil olunur Təhsil Nazirliyinin nəzdində və bu komissiyadan keçən uşaqlar inklüziv təhsilə cəlb oluna bilir. Sadəcə, bizdə hələ ki, təəssüf ki, o inklüziv təhsilə cəlb olunan uşaqlarla işləyəcək mütəxəssislərin kvalifikasiyalı, potensiallı mütəxəssislərin sayı çox azdır deyə, burada daha çox danışa bilən, özünü sinifdə idarə eləyə bilən və qalxıb fərqli-fərqli davranışlar etməyən uşaqları seçir komissiya. Çünki axı onlar işləyə bilmə metodikasını bilməlidir həmin mütəxəssisdə. Və bu bizdə hələ ki, inkişaf etməkdə olduğu üçün daha yüngül vəziyyətdə olan autizmli uşaqlar alınır və ya fərqliliyi olan uşaqlar alınır məktəblərə. Amma bu çarə deyil. Dünya isə bunu etmir. Dünya deyir ki, inklüziv məktəblərdə uşaqla işləyəcək mütəxəssis
hər bir uşaqla işləyə bilməlidir və onu o sinifə adaptasiya etməlidir. Daha sonra da onu orada otura bilməsini öyrətməlidir. Ondan sonra da akademik bacarıqları və s. inkişaf etdirməlidir. Bizdə hələ bu olmadığı üçün, biz misal üçün nə edirik? Kim bəy, təhsil nazirliyi ilə əməkdaşlıq edirik və gedirik. Oradakı inklüziv məktəblərini, mütəxəssislərini hazırlamağa çalışdıq və gördük ki, əslində mütəxəssislər autizmli şəxsi necə işləmək, uşaqla necə işləmək lazım olduğunu bilmədiyi üçün onu sinifdə idarə edə bilmir. Məsələn, siz biraz öncə market nümunəsini verdiniz. Bizim o övladımız marketə öncəsində girə bilmirdi. Çox ciddi problemlər edirdi. Bəlkə də yeri atırdı özünü, bəlkə də və ya hər hansı bir şey alıb səbətə qoymağa çalışırdı. Amma biz ona o marketdə özünü necə idarə etməsi lazım olduğunu, necə alış-veriş edə biləcəyini, necə ödəmə edə biləcəyini və necə geri qalanını istəyə biləcəyini addım-addım öyrətdikdən sonra o vəziyyətə gəlib çıxdı. Və eyni şey məktəblərdə də öyrədilməlidir mütəxəssislərə ki, autizmli bir uşaq problem davranış nümayiş etdirirsə, onun bir yolu var o problem davranışı ortadan qaldırmağa və onun yerinə, o mənfi davranışın yerinə müsbət davranış qoya bilmənin bir yolu var, bir elmi var İlkin bəy. Və bunu mütəxəssislər bilsə, hər hansı bir uşağı, istər verbal olan, istər qeyri-verbal olan, istər davranışı olan, istər olmayan uşağı təhsilə digər tipik uşaqlarla cəlb edə bilər. Sadəcə bunun yolunu bilmədiyimiz üçün mütəxəssislərin azlığı və mütəxəssislərin hazırlıqsız olması övladlarımızın bir çoxunun məktəbə qədər təhsilə və məktəb təhsilinə cəlb oluna bilməməyinə gətirib çıxardır. Bu çox ciddi problemdir. Çox ciddi problemdir. Bu bir nümunə var idi orada, hansı ki marketdə artıq alış-veriş edirdi. Nə qədər proses çəkdi? Nə qədər müddət çəkdi? O dostumuzun orada marketdə alış-veriş eləməsi üçün. Bəli, o dostumuzun adı Hüseyindir. Onun ailəsi icazə verdiyi üçün paylaşmağı mən burada adını da paylaşıram. Bu da bizim üçün çox, çox gözəl önəmli. Nümunədir. Bəli, və çox gözəl bir nümunədir. Hüseyin yüngül dərəcəli bir autizm spektrində olan bir uşaqdır və yüngül dərəcəli olduğu üçün biz ona mütəxəssisləri o prosesi ona hardasa maksimum 2 aya öyrətdilər. Hər bir şey. Yəni, ilk başda təbii ki, bu sinifdə başlayır marketə gedə bilmə prosesinin çalışması. Pul vahidinin öyrədilməsi ilə bu bəlkə uzun çəkir uşaqlarda. Çünki onun qavraması, onun hafizəsini yerləşdirməsi və unutmaması üçün bəlkə aylara ehtiyacı olur. Daha sonra pul vahidini öyrəndikdən sonra onların xırdalıqlarını, qəpikləri, kağız pulları və s. hər birini tanıtdıqdan sonra yavaş-yavaş artıq marketə giriş, bəlkə də marketə sadəcə həftələrlə, sadəcə gəzməklə davam edir bu proses. Sonrasında o səbətin alınması, haralara gəzməsi və s. Yəni, uşaqdan uşağa dəyişir demək istəyirəm bu. İndividualdır və autizmdən təsirlənmə dərəcəsinə görə də dəyişir. Yüngüldürsə daha tez öyrənir, ortadırsa ondan biraz azca daha gec öyrənir, ağırdırsa çox-çox daha gec öyrənə bilər. Uşaqdan uşağa dəyişir. Nəyə nəzərdə tutursunuz? Bir neçə il çəkə bilər. Bir ancaq neçə ay çək, ancaq o proses. Elə uşaq var ki, ailəsi israr eləyir, deyir ki, rəngləri mütləq öyrənməlidir. Və biz rəngləri elə uşağımız var ki, 3 ildir ancaq öyrədə bilirik. Bu prosesdə ailə iştirak etmir? Edir, etmək məcburiyyətindədir. Biz o məcburiyyəti də qoyuruq ailələrə. Mütləq şəkildə həftədə bir dəfə heç olmasa dərslərə girməlidir. Və bizim mərkəzimizdə övladlarımızın evlərinə getmə məqamımız da var. Həftədə bir dəfə minimum övladlarımızın evinə gedirik. Və mərkəzdəki o sistemi evdə qururuq. Çünki ailə məlumatsızdır və o sistemi bir model olan mərkəzdən sonra evində və ya mərkəzdən sonraki hara gedirsə uşaq o prosesdə nə etməyini bilməyəcək. Və onun hər birini biz valideynə tək-tək öyrədirik. Hətta burada bir nümunə verəcəm. Mənim çox xoşuma gələn bir nümunədir. Bizim aylarla gələn və ya illərlə gələn valideynimizdir və təzə gələn valideyn. Bunu canlı şahid olmuşam. Uşaq yeni gələn valideyn uşağı yerə atıb özünü, ağlayır, ayaqlarını döyür yerə, ağlayır ki, girməyəcəm mərkəzə və s. Və ana deyir ki, olmaz, mərkəzdə burada belə eləmək olmaz, qalx deyirəm sənə, indi vuracam səni, nə bilim, belə reaksiyalar verir. Və bizim digər artıq daha öyrənmiş təcrübəli. Və təcrübəli valideynimiz gəlir, digər valideyni və mən kənardan izləyirəm. Valideynə deyir ki, xanım, ona o şəkildə davranmayacaqsan, burada istifadə edəcəyin söz olmaz deyil, çünki bu mərkəzdə bizə öyrədiblər ki,
ma-məli əlavəli olan sözlər istifadə olunmayacaq. Olmaz, etmə, oturma, qalxma və s. etməyəcəksən bu sözlər istifadə. Tam tərsinə görməzdən gələcəksən və ya ona yaxınlaşıb qaldıracaqsan, sakitcə oturacaqsan divanda və yanında duracaqsan və sanki onun o problem davranışını görmürsən, o da görəcək ki, sən ona diqqət eləmirsən o problem davranışını, yavaş-yavaş sakitləşməyə başlayacaq. Və mən şok vəziyyətdə valideyni izləyirəm və o gün o qədər sevinmişdim ki, demək ki, bizim verdiyimiz o əmək nəticəsini göstərir və o valideyn özü də bir professional mütəxəssis formatına gəlib çıxır. Çünki axı biz model bir mərkəzik, amma bizdən sonra onun yaşantısı daha çox ailəsi ilə birlikdədir. Və ailə ona eyni yolu mərkəzdə izləmədiyi müddətçə inanın ki, istənilən səviyyədə o proqresi həyata keçirmək mümkün olmur. Mühtəşəm. Onda mən burada bir nüansda başa düşdüm ki, siz ancaq övladla yox, valideynlə də məşğul mütləq, olursunuz. Mütləq. Çünki valideyn sizliyinizi etməsə, sizin etdiyinizin bir mənası qalmır. Bəli, yəni o uşaq mütləq irəliyir. Baxın, mən hər zaman bir nümunə verirəm. Deyirəm ki, ot əkirsiniz və ota heç su verməsəniz belə, o günəşin o enerjisi ilə belə bir müddət sonra böyüyəcək, saralacaq və s. Uşağı da siz otursanız, uşaq elə oturduğu yaşda ayda qalmayacaq ki, o böyüyəcək. Kənarı sadəcə özü izlədiyi halı ilə belə inkişaf eləyəcək. Amma istənilən səviyyədə olmayacaq axı, ot kimi saralacaq, büzüşəcək və s. Amma ota baxsanız, o ağacı özünüz böyütsəniz necə olacaq? O gür olacaq, çiçək verəcək, bəhrəsini verəcək. Eyni şey övlad üçün də keçərlidir. Siz ona ekstra efor xərcləsəniz, o daha çox biləcək, daha çox öyrənəcək. Amma o televizorun qabağında oturdub və ya heç bir şey öyrətmədən ona, sadəcə onun böyüməyini gözləyəcək və ya baxçaya göndərim, gəlsinlə baxça bəsdir desəniz, o digər daha çox efor xərcləyən ailələrin övladlarından daha az inkişaf etmiş olacaq. Bu sizi istəsəniz də, istəməsəniz də ata-ana olaraq məyus edəcək. Halbuki deyəcəksiniz ki, mən vaxt itirməsəydim, əslində onunla oynasaydım, o çox daha yaxşı inkişaf etmiş olacaqdı. Bizim üçün ən önəmli məqam İlkin bəy, valideynin bu prosesdə rol almasıdır. Rol almayan valideynlə ilk başta bizə müraciət edən mərkəzimizə, valideynlərə bunu biz şərt olaraq qoyuruq. Əgər rol alacaqsansa, biz sizinlə işləyək. Çünki valideynlərin belə bir xüsusiyyəti də var. Hər birində deməyəcəm, amma bir çoxunda var. Valideyn özü iştirak eləmir. Heç bir şeylə maraqlanmır, ancaq mərkəzə gətirir və sonra mərkəzi günahlandırır. Mütəxəssisi günahlandırır ki, mən gətirdim, mərkəzə verdim uşağı, ancaq heç bir şey irəliləmir. Nəticə yoxdur. Axı, bu uşaq bir saat yarım və iki saatla aparılan dərslə irəliləyə bilməz. Bunu tipik uşaqdan da, mənim iki tipik övladım daha var. Və mən onlardan heç bir zaman onlara bir əmək verməsəm, onlardan o əməyin üstündə bir nəticə gözləyə bilmərəm, axı İlkin bəy. Və Əlbəttir. Burada o valideynə bunu sadəcə başa düşmürsə və qəbul etmirsə, bunu qəbul etdirmək və anlatmaq lazımdır. Sizin mərkəzlər neçə yaşdan qəbul edir və bu ödənişlidirmi? Hər kəs mi gələ bilər ora? Əslində, autizm ən tez hansı anda bildinizsə, bu an mütləq şəkildə mütəxəssisə müraciət eləməlisiniz. Bizim mərkəzimizdə 0 yaşdan etibarən övladlarımız var. Yəni, bəli, 1 yaşı yeni tamam olmuş və ya tamam olmayan belə övladlarımız olubdur ki, bizə erkən yaşda ana təşvişə düşüb və görübdür həqiqətən. Yəni həkimin rəyini gözləmədən belə mərkəzə müraciət edib və onunla fərqli çalışmalar etmişik. Və bizim hal-hazırda mərkəzimizdə 0 ilə 26 yaş arası övladlarımız dəstək alır. Və onu da vurgulayım ki, bizim məzun etdiyimiz övladlarımız da var. Məhz hansı ki, risk qrupası altındakı yaş dönəmində valideynin həssaslığı, diqqətçiliyi nəticəsində mütəxəssisə müraciət edib və doğru mütəxəssisə müraciət edib. Həmin mütəxəssisə deyib ki, təcili bir şəkildə başlayın. Ümid edirik ki, vəziyyətdən çıxardacaq uşağı və həqiqətən vəziyyətdən çıxartmışıq və uşaq bağçasına tipik uşaqlarla birlikdə artıq onu məzun edərək göndərmişik və bunun sayısı hardasa bizdə 20-yə yaxındır övladımız və bu çox önəmli bir müvəffəqiyyətdir. Mən danışan də bunu sevinərək, bənizin sevinərək, hətta hal-hazırda bir övladımız var Mikail adında. O bizə gəldiyi zaman Almanyada yaşayırdı ailəsi və Almanyadan o bilirsiniz, əgər dövlətin sosial dəstəyini almaq istəyirsinizsə Avropa ölkələrində sıraya durmalısınız. Və o sıra çox uzun. O çox uzun sıradır. Bəli, yəni. Və bunlara 2 il sonraya veriblər sıranı. Ailə baxıb ki, uşaq verbal olaraq geriliyib, uşaq heç bir şəkildə artıq reaksiya vermir və Azərbaycanda belə bir mərkəz varmı deyə internetdə araşdırma etdiklərində bizi tapırlar və bizə müraciət etdiyində biz də Allahdan o an yerimiz olub bizim və biz gəlin demişik onlara. Mikail bizə gəldiyi zaman əsla
danışığı yox idi, nitqi yox idi və çox ciddi davranış problemləri var idi, yerində durmurdu və s. Yaşı nə qədər idi? Haradasa bir 3 yaşı keçmişdi artıq. Bəli, yaşı da kiçik deyildi. Və Mikail uzun müddətdir biz intensiv işləməyimizin nəticəsində inklüziv deyil baxın. Tipik inkişafı olan uşaqlarla 2-ci sinifdə oxuyur, məktəbə gedir və biz onu 1-ci sinifdən etibarən məktəbə getmə prosesində birgə gedirik onunla. Məktəbə onu çox gözəl bir şəkildə adaptasiya elədik, sonra inteqrasiya elədik və hal-hazırda müəllim sadəcə onu kənardan izləyərək o məktəbdə öz fəaliyyətini davam elətdirir. Bunu nəyə görə söylədim? Mikail bir gün məktəbdən gəldiyində qapıda gördüm və dedim ki, Mikail, xoş gəlmişsən. O zaman birinci smenədə oxuyurdu, növbədə idi. Dedi, çox sağ ol. Dedim, elə birdən yadıma düşdü. Dedim, Mikail, məktəbi daha çox sevirsən, yoxsa mərkəzi daha çox sevirsən? İçimdən də dua edirəm, gözləyirəm ki, inşallah deyər ki, məktəbi sevirəm. Və döndü mənə dedi ki, məktəbi sevirəm dedi və mənim gözlərimdən yaş axmağa başladı. O qədər sevindim ki, dedim ki, okey, demək ki, bir şey əldə eləmişik və Mikail cəmiyyətə artıq inteqrasiya olubdur. Və bizim mərkəzimizə müraciət edən ailələrimiz hal-hazırda haradasa 100-ə yaxın övladımız dəstək alır bizdə və onu da vurğulayım ki, eyni bizim mərkəzimizin tamamən ödənişsiz formatda olanı Gəncə də fəaliyyət göstərir. Hı. Hansı ki, həm Heydər Əliyev fondunun dəstəyi ilə, həm də Azərgold şirkətinin sosial məsuliyyət layihəsi çərçivəsində fəaliyyət göstərir və orada tamamən uşaqlar ödənişsiz olaraq dəstək alırlar. Bakıdakı Birgə və Salam İctimai Birliyinin nəzdindəki mərkəzdə isə imkanı olan ailələr gəlirlər və öz ödənişlərini yayınə formatında edərək övladlarını təhsilə cəlb edirlər. Və hansı ailələr ki, imkanları yoxdur, maddi imkanları yoxdur, onları biz ödənişsiz şəkildə təhsilə cəlb etməyə çalışırıq. Bu da hal-hazırda bizim mərkəzimizdə 40 qədər övladımızı, hansı ki, bunlar içərisində şəhid övladımız da var, 1-ci və 2-ci Qarabağ müharibəsindən, müharibə iştirakçısı və qazi övladlarımız da var, eyni zamanda atasız övladlarımız da var və yanaşı olaraq da çox-çox maddi yöndən imkansız ailələrimizin övladları var ki, bizə müraciət ediblər. Bunu necə dəstəkləyirik biz? Mən elə olur ki, ətrafımdakı insanlara ifadə edirəm və elə zaman olub ki, mənim 10 rəfiqəm toplanaraq aylıq dəstək veriblər və bir uşağı oxutdurublar. Elə olub ki, mən şirkətlərə müraciət eləmişəm, bu şəkildə dəstək veriblər. Elə olub ki, biz özümüz ailə olaraq neçə uşaq oxutmuşuq, hal-hazırda oxutmağa davam edirik və bunun sayısını maksimum endirməməyə çalışıram. Ancaq inanın ki, sırada gözləyən və bu maddi dəstək ehtiyacı olan uşaqlarımızın, ailələrimizin sayı o qədər çoxdur ki. Çünki autizm uşaqla işləmək çox çətindir. Bir mütəxəssis bir uşaqla işləyir və bunun maliyyə yükü də çox həddindən artıq yüksəkdir. Ortalama nədir bir mütəxəssisin? Haradasa belə deyim ki... Çünki mən sizinlə danışa-danışa bir ideya gəldi. Haradasa belə deyim ki, uşaq həftədə 2 dəfə gəlirsə, bunun haradasa ortalama ödənişi 400-450 azənədir. Uşaq 3 dəfə gəlirsə, 550-600-dür. Uşaq 5 dəfə gəlirsə mərkəzə, bunun ödənişi haradasa 700-750 manatdır. Və elə ailələr var ki, 350-450 manat maaş alaraq işləyirlər və bunun uşağının intensiv təhsilə cəlb etməsi mümkünsüz bir şeydir. Və burada da dövlətin verdiyi sadəcə pensiya dəstəyi var və pensiya dəstəyi də uşağın bəlkə də gündəlik ehtiyacları. Nə qədərdir o təxminə? O da haradasa 200 azənədən başlayır. Bəzi uşaqlarda yaşa görə dəyişir və pensiya 50 dərəcəsinin fərqli olmağına görə də dəyişir. Və burada ailələr təbii ki, onu təhsilə xərcləyə bilmirlər. Amma dünya təcrübəsi onu göstərir ki, istər Amerikada olsun, istər başqa ölkələrdə olsun, dövlət o uşağa diaqnozunu aldığı andan etibarən dəstək verir. Yaxın ölkə Türkiyədə uşaq ailənin yardım dəstəyinin xaricində ailənin əlinə verdiyi ödəniş yerinə götürür, uşağın müraciət edir, ailənin müraciət edilədiyi mərkəzə ödəniş edir. Və ən önəmli məqam budur. Həm mərkəzin yaxşı işləməyini dəstəkləyir, həm valideynin o aldığı ödənişi başqa şeylərə xərcləməməsinin qarşısını almış olur və eyni zamanda da aylıq mütləq şəkildə bir yoxlama edir o mərkəzi və görür ki, o uşaq ora davam edirmi, etmirmi və bunun hər birisində monitoringini düzgün bir şəkildə etdikdən sonra uşağa da keyfiyyətli təhsilə də cəlb etmiş olur. Ən gözəl nümunələrdən biri budur. Ancaq biz düşünürük ki, ölkəmiz də buna doğru gedir və bunun həqiqətən dövlət səviyyəsində çalışmaları da var və ancaq
təhsildən, bu xüsusi təhsildən yararlana bilməyən təəssüf ki, ailələrimizdə var. Baxın, bəs kimsə yardım etmək istəyirsə, bunu qəbul edirsinizmi və ya necə olur bu proses? Bəli, biz qeyri-hökumət təşkilatıyıq və bilirsiniz ki, qeyri-komersiya qurumuyuq. Biz bizim içimizdə qazanılan hər bir şeyi bizim içimizdə xərcləmək məcburiyyətindəyik. Yəni, qanunvericilik bunu ifadə edir. Və biz həqiqətən birgə və sağlam ictimai birliyi olaraq 10 ildir fəaliyyət göstərir və 10 ildir ən şəffaf şəkildə fəaliyyət göstərməyə səy göstərən ən önəmli qurumlardan biriyik. Və haqqı ilə işi görməyə çalışan, heç bir insanın ödənişini alıb onun haqqını verməyən bir qurum deyilik. Yəni, buna çox-çox nəzarət eləməyə çalışırıq. Çünki mən bir anayam və mən bilirəm ki, övladımla gəlin nələr yaşamışam, hansı çətinlikləri yaşamışam, həm maddi, həm mənəvi. Və onun heç bir ananın və heç bir valideynin yaşamasını istəmərəm. Və bu məqamda da biz təbii ki, qeyri-hökumət təşkilatı olduğumuz üçün biz Ədliyyə Nazirliyindən qeydiyyatdan keçmiş bir qurumuq və bizim rəsmi bank hesabımız var. Hansı ki, Ədliyyə Nazirliyi vasitəsilə mütəmadi olaraq yoxlanılır və biz bizə dəstək olmaq istəyən qurumlara, şəxslərə rəsmi bank hesabımızı veririk və deyirik ki, rəsmi bank hesabımızda iyanə edə bilərsiniz və neçə uşaq istəsəniz onun təhsil dəstəyini verə bilərsiniz. Və bunu da vurğulayım ki, bəzi insanlar maddi dəstək verə bilmirlər şirkətlər və ya qurumlar və ya insanlar və gəlirlər bizə soruşurlar ki, başqa hansı dəstək verə bilərik biz sizə? Biz o zaman ehtiyaclarımızı vurğuluyuruq burada. Misal deyirəm, bu reklam deyil deyə, sadəcə sosial dəstəkdir deyə vurğulamaq istəyirəm. 6 ildir bizim mərkəzimizin nəzdində fəaliyyət göstərən Kaşalata adında kafemiz var. Onun haqqında danışmaq istəyirəm. Danışarıq, bəli. Və bu Kaşalata kafenin fəaliyyətinin davam etməsi üçün ən böyük dəstəyi bizə Öz Süd Kafe şirkəti verir. 6 ildir, həqiqətən 6 ildir hər gün səhər erkən saatlarında bizə təzə qidalar göndərərək bişmiş qidalar, tort, poğaça və s. kimi, börək kimi qidaları göndərərək övladlarımızın həm yeməyinə, həm qonaqlara ikram eləməyimizə, həm satmağımıza imkan yaradır və biz o şəkildə övladlarımızı eyni zamanda peşəyə cəlb eləmiş oluruq. Bir satıcı kimi, bir qonaq qarşılayan kimi, bir kafedə işləyən ofisant kimi və s. və peşəni öyrətmiş oluruq ona. Elə şirkət var ki, gəlir və deyir ki, başqa nə ehtiyacınız var? Biz deyirik ki, misal üçün, oyuncaq ehtiyacımız var, həqiqətən. Ona xərcləyəcəyim maliyyəni mən gedirəm, başqa bir uşağın təhsilinə verirəm o zaman. O şirkətdə bizim o ehtiyacımızı qarşılamış olur. Burada bir nümunə sadəcə verəcəm. Mən Türkiyə illər öncə getdiyimdə eşitmə vakıfı deyilən bir vakıf var. Hal-hazırda da tanıdığımız Acun Ilıcalının qardaşı, qulaq-burun-boğaz mütəxəssisi Cənkər Ilıcalı oranın başçılığını eləyir. Və bizim orayla əməkdaşlığımız var və biz oraya getdiyimiz zaman oradakı bütün uşaqların ödənişsiz oxuduğunu eşitdiyimdə, hansı ki indi Gəncə mərkəzimiz bunu edir. Və mən o sualı o qədər istəyirəm ki, ölkəmizdə uşaqlarımız ödənişsiz yararlansınlar bu işdən. Və mən o sualı verdim, dedim ki, bu uşaqlar necə ödənirsiniz, necə çatdırırsınız, bu maliyyəni necə tapırsınız? Və dedi ki, mən dedi Aytən xanım sizə bir nümunə sadəcə verəcəm. Bizim 35 ildir, o zaman 35 il idi, 35 ildir quru qidamızı reis qıda deyilən bir qıda qarşılayır. Yəni, mərcidən tutun, makaronumuza qədər hər bir şey 35 ildir sorğusuz, sualsız bu şirkət göndərir. Bunun kimi bir IT şirkəti bizim kompüterlarımızın baxımını eləyir. Başqa problemimizi başqa çözür və bizim də hal-hazırda yükümüz də asanlaşır, azalır deyə biz digər ehtiyaclarımızı bu şəkildə qarşıladığımız üçün uşaqlara ödənişsiz dəstək verə bilirik. Amma Aytən və Birgə və Sağlam İctimai Birliyi o qədər böyük yük almış oluruq ki, bizim böyük bir mərkəzi idarə etməyimiz üçün, düşünün ki, siz bir ailə başçısınız, ailənizi idarə etmək üçün nə qədər efor xərcləyirsiniz. Övladınızı yaxşı yetişdirmək üçün, hər bir şey üçün. Və bir mərkəzi idarə etmək bunun qat-qat çətinlikləri ilə üzləşirik və nəticədə bunun altından qalxa bilmək üçün də və sizin dəstəyiniz yoxdursa da məcburən ödəniş aldığınız insanlar olur. Və onu da vurulayım ki, biz 2 ildə artıq Qaraqarayev ərazisində çox gözəl bir binadayıq və bu binanı bizə Heydər Əliyev fondu təsis etdi və çox minnətdarım Mehriban xanım Əliyeva onun açılışını özü etdi və sırf autizmli uşaqlar daha gözəl şəraitdə bu təhsildən yararlansınlar deyə o binanı bizim istifadəmizə verdi. Hansı bina ki, Heydər Əliyev fondunun nəzdində olan bir binadır. Biz sadəcə istifadə edirik o binanı.
Ancaq o binanın istifadəsində də bizim kommunal xərclərinin qarşılanmasına ehtiyacımız var. Bunların hər birisini etməyimiz üçün bunu biz özümüz edirik. Burada məcburən sizin bir maddi dəstəyiniz olmalıdır ki, bunları qarşılaya bilərsiniz. Və biz də bu məqamlarda məsələ imkanı olan ailələrin ödədiyi o maddiyyatdan qarşılamış oluruq böyük hissəsini. Mən sizinlə danışanda nə ağlıma gəldi? Bəs belə bir proyekt etsək necə olar? Biz özümüz bir coffee shoplarımız var və digər coffee shoplar sahiblərlə də yaxşı münasibətimiz, dostluğumuz var. Bəs biz bu coffee shopların kassaların yanında sırf sizin mərkəzin qutularını yerləşdirsək və düşünsək ki, aylıq ən azından 4 övladımızın aylıq xərcini biz oradan verəcəyik. Yəni, əminəm ki, o qutular hər zaman dolacaq. Çünki biz bir neçə dəfə bu proyektləri etmişik və hər zaman insanlar gördükdə... Həssaslıqla yanaşırlar. Bəli, həssaslıqla yanaşırlar. Bizim çünki insanlarımız istiqanlı insanlardır, içli insanlardır. Yəni, bunu hər birimiz bilirik. Mən bu məsələdə dəstəkçi ola bilərəm. Bir çox coffee shoplarda, çünki oraların axınları çoxdur. Gündəlik 400-500 insan qəbul edirlər və biz 5-6 coffee shopuna ilkin etap əməkdaşlıq etsək, mənə gəlir ən azı 5 övladımızın aylıq xərcini deyə bilərik. Hansı ki, onun valideyni heç bir xərc ödəmədən övladın rahatlığına təhsilə cəlb edər. Təhsilə cəlb edər dedikdə də cəmiyyətə qarışar. Cəmiyyətimizə qazandır. Məqsəd odur. Bəli, zaten məqsəd odur. Yəni, mən ana kimi sadəcə minnətdar olaram bu mövzuda sizə. Həqiqətən. Çünki bunu etmiş olan və çox kiçik də olsa bir iki mağaza var ki, bu dəstəyi bizə verir və mən gedib orada aylıq o hesabatı aldığım zaman mütləq şəkildə uşaqlarımızın təhsilinə dəstək vermiş oluram. Onu da vurgulayım ki, misal deyəcəm sadəcə bir nümunə vermək üçün və cəmiyyətə həqiqətən bu nümunəni çatdırmaq üçün Bütək Gözəllik Şəbəkəsi var ki, hansı ki Elnarə Nəxmədova, o da çox sosial fəaliyyətlərdə aktiv olan bir xanımdır və mən ona da bir minnətdarlığımı bildirmək istəyirəm sizin vasitənizlə. O da mütəmadi olaraq misal üçün bu necə daha çox dəstək tapa bilərik sizin uşaqlarınız üçün bunu ifadə edərkən artıq bir dəfə o dəstəyi bizə verib və bu ildə onu etmək istədiyini də vurgulayıb ki, bilirsiniz, BMT-nin qərarı ilə 2017-ci ildən etibarən aprel ayı Ümumdünya Autizm Marifləndirmə ayı və 2 apreldə yenə Ümumdünya Autizm Marifləndirmə günü kimi qeyd olunur. Və həmin ay və gün içərisində bütün dünyanın diqqətini autizmə cəlb etməyə çalışır dünyanın ən bilinən, tanınan ölkələri, məsələ Azərbaycanda eyni şəkildə. Və Elnarə xanım vasitəsilə bu sadəcə nümunə vermək istəyirəm, bəlkə bu nümunəni həqiqətən etmək istəyən başqa qurumlar da ola bilər. 2 apreldə və ya elə olub ki, aprel ayı boyunca deyib ki, əldə olunan həmin gün və ya həmin ayın gəlirindən 0.1% və ya 1% sadəcə gəliri o ay üçün biz autizmli uşaqlara ianə eləyəcəyik. Bəlkə bunu davamlı, çünki davamiyyəti olmayan bir şeyin nəticəsini də çox görə bilmirsiniz. Olmur nəticəsini. Bəlkə bu ayda bir dəfə olar, amma həmişə olar. Ayda bir gün olar, amma deyilər ki, o ayın bir günün gəlirinin 1% autizm uşaqlara veriləcək. Bu sadəcə ağlıma gələn nümunələrdir ki, bu dünyada elənən nümunələrdir, baxın. Və bu nümunələri kəşk ölkəmizdə insanlar da bunu etsələr. İnanın ki, yararlanan ailələrin həyatda yaşadıqları və gördükləri nəticələr zətən bu yaxşılığı və bu vətəndaşın etdiyi o sosial məsuliyyət layihəsinin nəticəsini inanın ki, hər bir şəxs öz ürəyində onun rahatlığını da yaşamış olacaq. Çünki biz cəmiyyət olaraq veririk, amma bunu bəzən gizli veririk ki, çox insan görməsin. Bunu da anlayıram, onu da çox normal qarşılayıram, amma qurum olaraq bunu edəndə mütləq şəkildə çatdırmaq lazımdır ki, cəmiyyətdə digər qurumlara da nümunə olsun. Və sizin bu fikriniz mənə görə çox gözəl bir fikirdir. Bunu təşəkkür edirəm. Bunu dedim və iki gün sonra bunu edəcəyik. Əmin İnşallah, olun. İnşallah, bilirəm. Mənim üzərimə düşürsə onu edəcəyik. Çox sağ olun. %100 və çünki ətrafımızdakı insanları da tanıyıram. Hər kəs çalışır ki, düzgün ünvana, düzgün yardım vaxtında etsin. Əsas odur, vaxtında olsun. Və şəffaf olsun. Bəli. Gecikdikdən sonra çox da onun bir dəyəri qalmır. Əsas odur, vaxtında həmin yaraya toxunaq və sağaldaq. Mən sizə söz verirəm ki, bunu mən özüm başlayacağım. Çox sağ olun, minnətdarım. Siz sağ olun. Sonda bir sual məsələsində qalır, mənim üçün açıq. Bu dediyiniz aprelin ikisi falan, bunları mən hamısını oxumuşdum, araşdırmışdım. Amma bilirsiniz, hansı informasiya yoxdur demək olar. Hansı ki, bu uşaqlar təhsilini bitirdikdən sonra necə olur? Biz ailələrin ən yaralı yeridir, belə deyim. Mən hər zaman bir ana olaraq bu mövqeyi tutmuşam ki,
oturup demeyeyim, düşünmeyeyim. Çünkü ben bir gün Hemze'nin Bərpa Mərkəzini aparanda Türkiye'de, apardığım müddətdə orada daha yeni öyrənirəm, çox həssasam vesaire və çox toxunsanız belə hər an ağlaya biləcək vəziyyətdə idim və düşünürdüm ki, nə olacaq, bu oxuyacaq mı, oxumayacaq mı? Amma bu çox qısa müddət çəkib məndə, onu da vurğulamaq istəyirəm. Və mənə çox, Həmzənin çox yaxşı bir mütəxəssisi var idi və döndü dedi ki, bunu düşünərək nəsə bir şey əldə eləyə bilirsənmi? Və mən o an bir an dondum və baxdım ki, həqiqətən heç nə, sadəcə üzülürəm. Və o üzüldüyümlə qalır və eyni zamanda üzüntülü olduğumu övladım görür və bunu hiss eləyir. Və hər bir övladda olduğu kimi autizmli uşaq da onu çox hiss eləyir və o da başlayır daha da narahat olmağa. Mənə dedi ki, baxın, sabah başımıza gələcəyini heç kəs, heç bir şəkildə qarantiyasını vermir. Əlbəttə. Bugünü yaşa. Bugün övladınla o qədər gözəl bir şəkildə keçir ki, inan ki, ona daha böyük faydan olacaq sabaha daha inkişaf etmiş vəziyyətdə çıxması üçün. Və mən də bizə gələn valideynlər soruşurlar ki, bu ailə quracaqmı? Mən deyirəm ki, mütləq şəkildə ailə qurmalıdırmı? Bu universitet oxuyacaqmı? Mütləq universitet oxumalıdırmı? Dünyada milyarderlərin, yəni biolarına baxdığımız zaman görürük ki, heç bəzilər universitet oxumayıb. Uğurlu insanlar amma bir çox. Amma uğurludur, amma çox gözəl pul qazanır. Ailəsini idarə edir və s. və özünü idarə edir, ən önəmlisi. O zaman biz o qəliblərdən çıxmalıyıq və övladımızı istədiyimiz o formada deyil, onun istədiyi şəkildə necə yetişdirməliyik. Və ən önəmli məqam burada, toxunacağım məqam budur ki, mən gələcəkdə olmadan da o sərbəst bir şəkildə yaşamaq öyrənsin. Ən önəmli hissə odur. Geri qalan heç bir şey. Burada təbii ki, erkən müdaxilə etdik, təhsilə cəlb etdik deyək ki, və sonrasında böyüdü, məktəbi bitirdi və dediyiniz kimi sonra. Təəssüf ki, bu sadəcə Azərbaycanın deyil, dünyanın ən tanınan və inkişaf etmiş ölkələrində ən böyük problemidir. 20-21 yaş üstündəki autizmli və ya fərqliliyi olan şəxslərin cəmiyyətdə özlərini tapmaları çox çətindir və şərait və imkan da yoxdur. Hələ ki, bizim kimi ölkədə, Azərbaycanda bu yeni bilinən bir problemdir, hələ qapıları açan qurumlar yoxdur və s. Və biz, istər mən Amerikada olduğumda getdiyim qurumlar oldu, istər ən yaxın zamanda bir Fransada bir süd və məmulatları fabrikasını ziyarət elədim və bu fabrikadakı gördüyüm mənzərə mənə və eyni zamanda Amerikadakı da gördüyüm mənzərə mənə bir ümid verdi ki, əslində autizmli şəxslərə doğru yol göstərdiyiniz, onlara doğru dəstək verdiyiniz, intensiv dəstək və erkən müdaxilə etdiyiniz müddətcə onları həyata tutundurma ehtimalınız çox yaxşı var və ehtimal çox böyükdür. İnanın, fabrikadakı nümunədən verəcəm sizə. Fabrikanın sahibi, CEO-su bir gün övladı dünyaya gəlir və autizmli olduğunu öyrənir. Və sonra görür ki, mərkəzlərə aparır və s. okey, amma böyüyür. Nə edəcək bilmir. Və fabrikasında planlayır ki, onu bir işə cəlb eləsin övladını. İşə cəlb etdiyi müddətdə gedir Fransanın ən yaxşı bir qurumu ilə əməkdaşlıq eləyir və ki, o Fransanın ən önəmli ağartı şirkətlərindən, fabrikalarından biridir. Və o mərkəzlə əməkdaşlıq etdikdən sonra mərkəz deyir ki, mən sənin neçə min işçin varsa onların hər birini marifləndirəcəm, autizmlə əlaqəli məlumatlandıracam və autizmli şəxslə görüşdüyü zaman və ya yan-yana durduğu zaman, işlədiyi zaman hansı xüsusiyyətlərə sahib olmalıdır bunların hər birini öyrədəcəm və autizmli şəxsləri sizə işə cəlb edəcəm. Və bir layihə edirlər, layihə o qədər uğurlu alınır ki və biz getdiyimizdə 12 autizmli insan, gənc, oranın ən potensiallı işçiləri idi İlkin bəy. Düşünün, keyfiyyət kontrol bölməsi var. Bəli. O bölmədə bilirsiniz, diqqət çox önəmlidir. Bəli. Orada işləyən tək bir insan var, o da autizmlidir. İstehsalatın ürəyidir demiyorlar. Bəli. Bir keks var. O keksin hazırlığında tipik insan qoyublar və görüblər ki, diqqəti dağılır, 101 qram qoyulmalıdır, o qoyur 102 qram və istənilən dadı və keyfiyyəti almırlar. Daha sonra o şöbəyə bir nəfər qapalı şöbə olaraq autizmli şəxsi qoyurlar və 101 qramın ötəsinə keçmir o şəxs, illərdir. Və keksin dadı da, keyfiyyəti də hər kəs tərəfindən bəyənilir. İnanın, autizmli şəxslər işə cəlb oluna bilirlər və autizmli şəxsləri işə cəlb etdiyinizdə qarşılaşacağınız şey bu mənzərə budur.
numune vereceğim. Türkiye'de MNG Kargo deyilen bir kargo var. İşçiler autizmli olarak alır işe 5 neferi ve görür ki tipik işçilerle autizmli işçiler arasındaki fark nedir? O gelir telefonla danışır veya bir verdişi var çıkır misal için. O verdişini sigaret çekecekse sigaret çekir, vakti sürür. Veya misal için dostuyla iş sırasında danışır ve orada... Disiplinsizlik. Belli ve paketleme prosesinden söhbet gelir. Tipik inkişaf etmiş insan paketleyir 50 bir saat içerisinde 50 paketi, autizmli 100 paketi, 2 katı. Ve deyir ki, ben neye göre autizmli şahsı, zeng gelir autizm merkezine ve deyir ki, mene 5 işçi daha gönderin. Part time olduğu halde düşünün. Ve part time iş prosesinde bile autizmli şahslar daha büyük netice gösterirler. Az önce o market meselesindeki Hüseyin hal hazırda bizim bir neçe ay işimizin neticesinde Sokar şirketinin bir IT alt şirketinde mütexessis olarak işe cəlb etdik. Ve biz həmin o şirketin bütün nümayəndələrini autizmle alaqalı marifləndirdik, məlumatlandırdıq. Hüseyin'i oraya adaptasiya etdik, daha sonra integrasiya etdik, ona işi orada verilen supervisor vasitəsilə işe cəlb etdik, öğrettik ve aylarla onu o işe öğrettikten ve onu oraya integrasiya etdikten sonra hal-hazırda Hüseyin serbest bir şekilde o işe gelir ve seherden yani yarım gün şeklinde gün ortadan akşama kadar özü o işte işleyerek resmi işçi olarak maaşını alır. Müthişim. Ve bununla da ben son vurgumu neye getirip çıkartmak istedim? Autizmli uşaqlara doğru təhsil verdiğiniz, erken yaşta onlara doğru müdaxilə etdiyiniz, intensif təhsilə cəlb etdiyiniz müddətçə və onların yanında olduğunuz, onları sevdiyiniz, onlara o qapını açdığınız müddətçə inanın ki, gələcəkdə çox gözəl bir şəkildə iş sahibi də ola bilərlər. Yetər ki, cəmiyyət onlara o qucağı açsın. Sizin qədər nə qədər çox insan olsa, o dediklərimiz tamam. Də olacaqdır, buna əminim. Çox sağ olun Aytan xanım gəldiyiniz üçün. Ən azından bir insanın həyatı belə bu podcastdan sonra dəyişəcəksə bu bizim böyük uğurumuzdur. Bu sizin uğurunuzdur. Çox sağ olun. Siz danışanda o qədər ürəkdən və sevgidən danışırsınız. Yəni burada məqsədimiz ancaq bu uşaqları cəmiyyətə qazandırmaqdır ki, valideynləri bu dünyadan geçtikdən sonra onlar həyatda qala bilsinlər. Valideyni itirəndə özünü itirməsin. Onu da itirməyik. Yəni zaten məqsəd budur. Eynen. Çox sağ olun gəldiyiniz üçün. Minnətdaram. Mən də həqiqətən sizə təşəkkür edirəm. Çünki çox həssas və ancaq bir o qədər də önəmli və hal-hazırda bütün dünyanın diqqətini cəlb eləyən bir mövzuya siz də diqqət cəlb etməyə çalışdınız və cəmiyyətimiz ümid edirəm ki, məsələ bu cür sosial mövzuları daha çox bilərək, öyrənərək, mariflənərək fərqliliyi olan insanlara bir o qədər qucaq açacaq və cəmiyyət hazır olduqda biz ailələrin həyatı bir o qədər daha asanlaşacaq və əminəm ki, bizim övladlarımız kimi digər bütün fərqliliklərə sahib insanlar, övladlar da özlərini cəmiyyətdə bir o qədər daha sərbəst hiss eləyəcəklər. Çox sağ olun. Siz sağ olun. Aytan xanımdan da bir sual vermək istəyirəm. Məhsumlar. Siz uğurun sirri nədədir? Mən düşünürəm ki, bir inanmaqda, bir də əzmdə. Həmzə ilə əlaqəli Türkiyəyə köçdük və bir nümunəni verib bununla bağlayacağım. Hansı ki, çox önəmli bir mərkəz var idi Türkiyədə və bu mərkəzə müraciət etmək üçün notarius qarşısında püşkətmə olmalıydı. Çünki həddindən artıq çox müraciət var idi. Və mən çox qorxdum, yaşayırdıq Ankara'da, o mərkəz İstanbul'daydı. Atası Həmzəni apardı və mən getmədim o həyəcanı yaşamamaq üçün. Ancaq cavabı gözlədim Ankara'da və xəbər çıxdı, Həmzənin adı o püşkatmada çıxmadı. O gün diaqnozundan sonra bir dəfə daha, belə deyim də, dünya başıma yıxıldı və dedim ki, mən o zaman nə inəyəcəm? Dedim ki, o gün inanın, o anı hələ də xatırlayıram, özümə söz verdim. Dedim ki, o qədər çox çalışacağım ki və əsla geri addım atmayacağım və həmin o mərkəzdə məsələ Princeton Uşaq İnkişaf İnstitutunun modelini istifadə edən bir mərkəz idi ki, hansı ki o institut 50 ildən artıq, yəni yarım əsrdən çox fəaliyyət göstərən və elmi əsaslı modeli işləyən bir mərkəzdir. O mərkəzin modelinin Azərbaycana gətirilməsi üçün əlimdən gələn hər bir şey edəcəm. İlkin bəy, 12 il boyunca dayanmadım. 12 il boyunca e-maillar yazdım. Şəxsi danışıqlar apardım, qapılar döydüm, açan oldu, açmayan oldu. Həmzə böyüdü, ən önəmlisi baxın.
Həmzə 15 paralel yaşına olarak da bu mütləq böyüdü və Həmzə ilə çalışmalarıma eyni şəkildə hətta daha çox davam etdim. Ölkəmə qayıtdım, ictimai birliyi qurdum, çətinliklər yaşadım, ancaq Həmzə ilə çalışdım, yenə davam etdim axtarışlara. 12 ilin sonunda, o zaman Həmzənin 15 yaşı var idi artıq, mən bir dəstək tapdım. Və o dəstək nəticəsində Sokar Türkiyə şirkəti bizə maliyyə dəstəyi verdi sosial layihə olaraq və Princeton Uşaq İnkişaf İnstitutunun modelini Azərbaycana 2017-ci ildə transfer elədik. Və hal-hazırda Birgə və Sağlam İctimai Bilin nəzdində fəaliyyət göstərilməsi o mərkəzin modeli, eyni zamanda Gəncə Autizm Mərkəzinin modeli dünyadakı ən tanınan elmi əsaslı model istifadə edən PCDI modeli dediyimiz Princeton Child Development Institute-un modelidir ki, elmi əsaslıdır və nəticə yönümlüdür. O modeli istifadə edirik. Bu nümunəni verməklə onu ifadə edirəm, eləmək istəyirəm ki, doğru bir şey istəyirsinizsə və doğru yolda olduğunuzun o hissiyatını yaşayırsınızsa, çox çalışırsınızsa və əzm edirsinizsə və mütləq şəkildə inanırsınızsa, yəni inam və əzmlə inanın ki, Allahın sizə nəsib etməyəcəyi heç bir şey yoxdur. Bütün gözəlliklər qarşınıza çıxır və mən onu yaşadım. Onun vasitəsilə də, məsələ Həmzə vasitəsilə də illərdir yüzlərlə autizmli uşaq, yeniyetmə, gənc və şəxs bundan dolayı faydalandı. Çox sağ olun. Siz sağ olun. Minnətdaram təkrar. Sağ olun.